Bir daha hörmətli xanımlar və bəylər, hər birinizi sizin toplum faktorunuz adından salamlayıram və vaxt tapıb indiki adlı şəraitdə müzakirələrimizə qatılmaq fürsətimizə tanıdığınız üçün təşəkkürümüzü bildirdik və xüsus olaraq həm ölkədə fəaliyyət göstərən siyasi təşkilatların rəhbərlərini, siyasi liderləri, həm vətəndaş cəmiyyəti liderlərini, həm burada dövlət strukturunun təmsilçisi olaraq ombudsman aparatının təmsilçilərini, eyni zamanda Azərbaycanda fəaliyyət göstərən beynəlxalq təşkilatların və sərgiliklərin nümayəndələrini bir daha minnətdarlığımızı bildirdik ki, bugünkü gündə bizimlə müzakirələrə qatılırsınız və ölkənin vacib əhəmiyyətli məsələlərinin tartışmasında yaxından iştirak edirsiniz. İlk öncə, qısa olaraq, sizin toplum platformasının mahiyyəti baxımından ifadə etmək istərdim ki, biz 26 nəfər olaraq ölkədə öz sahəsi üzrə, öz peşə fəaliyyəti üzrə ictimai fəaliyyətində və sırf peşə fəaliyyətində cəmiyyətin problemləri ilə məşğul olan və öz peşəsini verməyə çalışan şəxslərin birliyidir və bu birliyin yaranma zərurəti ölkədə baş vermiş iqtisadi, siyasi, sosial böhranla üzv olduğumuz bir ərəfədə cəmiyyətin problemlərini həll istiqamətində səylərin birləşdirilməsindən doğan bir fəaliyyət ortaya qoymağa çalışmaq ideyasından doğmuşdur və inanırıq ki, hər bir fərdin ayrılıqda fəaliyyəti öz müvafiq təşkilatında, hətta siyasi partiyasında ola bilsin, fəaliyyəti bizim ümumi fəaliyyətimizə və cəmiyyətin problemlərinə münasibətdə ölkə, ümumi xalq maraqından çıxış etməyə heç bir maneçilik törətməyəcək və qeyd etmək istəyirəm xüsus olaraq, sivil toplum platforması heç bir quruma qarşı alternativ yaradılmış bir qurum deyil. Sivil toplum platforması hər hansı bir qeydlərin koalisiyası kimi də nəzərdə tutulmamalıdır. Eyni zamanda hər hansı bir siyasi fəaliyyət üçün də yaradılmış bir qurum deyil. Və xüsus olaraq altın çizmək istəyirəm ki, sivil toplum platforması hər hansı bir qrant fəaliyyəti üçün yaranmalı və fəaliyyət göstərməyi nəzərdə tutulmalıdır. Bizim əsas ürünlə məqsədimiz ölkənin ictimai, siyasi, sosial-iqtisadi problemlərində cəmiyyətin marağından çıxış edərək ümumi ölkənin və xalqın mənafeyinə xidmət edən bir ictimai rəyin formalaşmasında yaxından iştirak etməkdir. Və burada təmsil olan insanlar ümumi marağı həm də cəmiyyətdə bir mənəvi səs rolu oynanma iddiadan doğur. Və konkret olaraq bugünkü tədbirimizə keçmək istəyərək onu ifadə etmək istəyirəm ki, bu bizim ilk tədbirimizdir və biz mütəmadi toplantılarımızda ölkənin əhəmiyyətli məsələlərini müzakirə edirik və bunu bir start kimi də qiymətləndirmək olar. Təbii, müxtəlif aktual problemlər var, həm son dövrlər, deməli, Qarabağ cəhəsində baş verən ateşkəsin pozulması və qanlı olaylar. Eyni zamanda təəssüflər olsun ki, bu gərginlik bu gün də davam edir. Ermənistan tərəfindən münasibət davamlı olaraq beynəlxalq hüququnda olaraq bozulur. Və şanlı ordumuz da buna mümkün qədər yerində cavab verir və bu gərgin vəziyyətdə fürsətdən istifadə edib ordumuzun sıralarında öz fədakarlığını davam etdirən əsgərlərimizə də uğurlar arz edirik və onların Allahdan qorunmasını diləyirik. Və konkret olaraq mövzusunda keçsək, onu ifadə etmək istərdim ki, bugünkü gündə aktual problemlərdən biri kimi ölkənin hüquq sistemində beynəlxalq məhkəmələrinin yeri və rolunu danışmaq istərdik. Bildiyiniz kimi, bu sahədə son dövrlər olaraq Azərbaycan dövləti nə qarşı beynəlxalq məhkəmələrində qərarlar qəbul olunur, yerli strukturların və məhkəmələrin qanunsuz və konstitusiyanın və beynəlxalq normalarının tələblərini
düzgün yerinə yetirməməsi nəticəsində və eyni zamanda təbii ki, burada müxtəlif formada siyasi çalarların da öz nəticəsi vardır. Və belə bir şəraitdə həm də Azərbaycan artıq üzləşdiyi beynəlxalq məhkəmələrin qərarlarından yayılmaq üçün yeni konstitusiya qanunu təşəbbüsündə parlamentdə təşəbbüslə deputatlar çıxış etmişdir və artıq parlamentin komitəsi də parlamentin sessiyasına bu məsələnin müzakirəçisi üçün tövsiyə etmişdir və bu Milli Məclisin gündəmindədir və təəssüflər olsun ki, Rusiya modeli Azərbaycanda bu sahədə də davam etdirilməkdə bir niyyəti açıq görsənir. O nöqtəyi nəzərdən istədik ki, bu mövzuna ictimai diqqəti çəkək, həm mövcud qanunvericilik təşəbbüsünün nə dərəcədə beynəlxalq normalara və konstitusiya ziddiyyəti ilə bağlı, eyni zamanda ümumiyyətlə Azərbaycanın beynəlxalq məhkəmələrinin Azərbaycanla bağlı çıxardığı qərarların icra vəziyyəti nədən ibarətdir və bu niyə icra olunur və problemlər nədən doğur? Bu sahədə cəmiyyətin müxtəlif kəsimlərin mövqelərini əks etdirir. İlk öncə bu barədə bizim çıxışlarımız olacaq. Gündəlik hər bir qızan paylanılır. Çıxışçılar, daha doğrusu mərcələr 10 dəqiqə ətrafında öz mərcələrini bitirməlidirlər. Çıxışa 5 dəqiqə, arayış texnika üçün də 2 dəqiqə reqlament məyanılır, əgər etiraz etmişsinizsə. Və hər kəsdən də xahiş edirəm, istər mərcələr, istər çıxışçılar, istər reqlament verənlər. Bu reqlamentin tələbinə əməl edək, çünki vaxtımız çox məhduddur. Və ilk öncə prosesi davam etdirmək üçün ilk mövzuda gündəyətdə olduğu üçün mərcəni hörmətli Ələsgər Məmmətliyevdir. Çox sağ olun, təşəkkür edirəm. Hörmətli xanımlar, cənablar, hər birinizdə mən də təşəkkür edirəm. Dəvətinizi qəbul edib bugünkü bu aktual məsələnin müzakirəsində iştirak etmək üçün vaxt ayırmışsınız. Akif bəy qeyd elədi, Azərbaycanda son vaxtlar bilirsiniz ki, kifayət qədər məhkəmə praktikasında baş gələn belə deyək, insan hüquq azadlıqlarının təminat istiqamətindəki problemlər nəticə itibarilə Azərbaycanın tanıdığı, qoşulduğu, beynəlxalq konvensiyaya görə ölkəlik taşıdığı müxtəlif beynəlxalq məhkəmələrə, o cümlədən Avropa İnsan Hüquqları Məhkəməsinə daşıya bilir. Bununla bağlı diqqətimizi çəkən adam odur ki, 2016-cı ildə Azərbaycan Milli Məclisinin Hüquq və Dövlət Qurumu Komitəsində bir qanun layihəsi müzakirəyə çıxarıldı və bu qanun layihəsi plenar icrasına təqdim olundu. Əlbəttə, burada görürsünüz slaytda adını, qanun layihəsinin adı çox maraqlıdır. İnsan hüquq azadlıqların müdafiəsi üzrə dövlətlərarası orqanın qərarının Azərbaycan tərəfindən icrasının mümkünlüyü məsələsinin həlli haqqında konstitusiya qanunu. Və bu təşəbbüsdə ilk diqqət çəkən məqam odur ki, bugünə qədər Azərbaycan hüquq ədəbiyyatında ümumiyyətlə, dövlətlərarası orqan anlayışı istifadə olunmamışdır. Beynəlxalq qurumlar, beynəlxalq müqavilələr, beynəlxalq təşkilatlar kimi ifadələr vardır, beynəlxalq məhkəmə ifadəsi vardır. Mən özüm də bu çıxışa hazırlaşan zaman təkrar qanun.az saytında bütün araşdırma elədim ki, görüm bu terim daha öncə harbisa keçibmi? İlk dəfə belə bir terminalı görəndirir, dövlətlərarası orqan. Yəni, bu bir nevi bəlkə mövcud olan qanunvericilikdə və konstitusiyada konkret normalardan yayılmanın bəlkə bir yanaşmasıdır. Mən bunu öz çıxışımda mümkün qədər sizlə paylaşmağa çalışacağım. Bilirsiniz ki, insan hüquq azadlıqlarının müdafiəsi üzrə dövlətlərarası orqan kimi burada nəzərdə tutulan iki qurum var. Birisi Avropa İnsan Hüquqları Məhkəməsidir. Hansı ki, biz onun 2002-ci ildən aprel ayının hissəsini qəbul etmişdik və Azərbaycanda bizim məhkəmələrin qəbul etdiyi Ali Məhkəmə seviyyəsinə qədər getmiş işlərin 6 ay ərzində mübahisə edəcəyi və əsasdan deyil, amma hüquq pozuntuları baxımından konvensional hüquqların pozulması üçün mübahisə edəcəkdir. Bir digər bu tip qurum, bu Birləşmiş Millətlər Təşkilatının nizamnama və müqavilə orqanları. Bununla bağlı bizim burada təqdimatımız olacaq deyə mən üzərində çox durmuram. Amma bu strukturda mahiyyət etibarilə Azərbaycanın yenə ratifikasiya etdiyi BMT-nin ikiz konvensiyaları dediyimiz həm mülki siyasi hüquqlara dair pakt, həm sosial iqtisadi və mədəni hüquqlara dair paktın və həm də 9 fərqli konvensiyanın yurisdiksiyası çərçivəsində hansı ki burada Azərbaycan bunun 8-ini ratifikasiya edib və artıq bununla bağlı mühakimə hüququnu tanıyıb.
bunların, bunda olan hüquqların mübahisə edilməsi yeridir. Bəs bu zaman bizim bu indi parlamentdə konstitusiya qanunu kimi gündəmə gələn bu layihənin ümumiyyətlə mahiyyəti nədir? Dövlət arası orqanın, o cümlədən Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarının icrasının mümkünlüyünü mübahisə etmək nə deməkdir? Mən istərdim ki, bunu biraz bizim hüquq çərçivəsində qiymətləndirin. Konstitusiyamızın 12-ci maddəsi deyib, dövlətin ayrı məqsədini elan edib və orada çox aydın şəkildə göstərir ki, bu konstitusiyada sadalanan insan və vətəndaş hüquq və azadlıqları Azərbaycan Respublikasının tərəfdən çıxdığı beynəlxalq müqavilələrə uyğun tətbiq edilir. Diqqət edək, orada icranın mümkünlüyü dediyimiz zaman buradakı tətbiq edilir ifadəsi konkret olaraq icranın tətbiqindən söz edilir. Deməli biz, əgər dövlətlərarası orqanın qərarının bahisləndirəcəyiksə, o zaman 12-ci maddənin bu müddəasını göz ardı edə bilmək. Burada isə çox aydın bir şəkildə deyir ki, beynəlxalq müqavilələrdə necə müəyyən olunubsa o çərçivədə. Ayrıca konstitusiyamızın 71-ci maddəsi çox aydın şəkildə 6-cı bəndində deyir ki, Azərbaycanda insan hüquq vətəndaş azadlıqları birbaşa hüququ qüvvədir. Yəni burada artıq bizim daxili qanunvericilikdə hətta bu hansı prosedura tabi olmasa belə bunun birbaşa Azərbaycan ərazisində bir qüvvəsinin olduğu, hüquq qüvvəsinin olduğu aid şəkildə ortadadır. Bir digər maddə hansı ki bizim yenə mən girişdə qeyd elədim dövlətlər arası qurum ifadəsi ilə beynəlxalqların hüquqi qüvvəsi kimi müəyyən olan maddə 151. Burada açıq şəkildə göstərilir ki, Azərbaycan Respublikasının konstitusiyası və referanduma qəbul olan haqqdan istisna olmaqlar həmin beynəlxalq müqavilələr əgər bizim qanunvericiliyə ziddiyyətlə təşkil edərsə, onlar da qəbul olur. Yəni burada konstitusiya və referanduma qəbul edilən haqqların olması belə o demək deyil ki, bugün bizim mövcud hüquq sistemimizdə olan normalarla beynəlxalq haqqlar arasında ziddiyyət var. Çünki 12 il, 14 ildir Azərbaycan Avropa Məhkəməsinin yürütükçəsini tanıyıb və konvensiya qoşulduğumuz da 15 ildir. Və bu müddət ərzində biz bütün prosedurları, bütün hüquq belə deyək, aktlarını çalışdıq, bu sistemi yoğunlaşdırdıq. Və bugün artıq heç kimsə, hətta hökumətimizin dəyərli üzvləri, yaxud da parlamentimizin çox dəyərli deputatları, ha belə digər dövlət qurumları deyə bilməz ki, Azərbaycanın bugün qoşulub hansısa müqavilə konstitusiyaya ziddir. Ya da referanduma qəbul olan aktımıza ziddir. Yəni, de facto bugün bütün struktur, hər şey qanuna uyğun, konstitusiyaya uyğun, referanduma uyğun. Çünki Azərbaycan konstitusiyası kifayət qədər İnsan hüquq və azadlıqlarının qoruyucu xarakterli bir konstitusiyadır. Bunun səbəbi var. İstənilən dövlət vətəndaşları və yaxud da vətəndaşların bir-biri ilə olan münasibətləri, hüquqlarını məhdudlaşdırmaq üçün üst hüquq haqqında dövlətin gücünə, səlahiyyətinə bir çərçivə verilir. Konstitusiya bu çərçivə. Konstitusiyanın çərçivəsində də insan hüquq və azadlıqlarına görə görürük ki, hakimiyyətin hər üç qolu insanları daha çox əzməsin, daha çox hüquqlarını pozmasın, onun çərçivəsindən gəlir çıxmasın. Yəni, onlar da qanunlar qarət göstərsin. Bunu ayrıca 71-ci maddədə qoruma altına alır. Elə olan halda, konstitusiyada bugün problem yoxdursa və bizim qanunvericilikdə də uyğunsuzluq yoxdursa, o zaman bu qərarın icrasının yenidən gözdən keçirilməsi nədir? Demək ki, konstitusiya biz bir formada yeni bir anlayış gətirmək istəyirik. Biz konstitusiya iki formada baxa bilirik. Ya konstitusiyanın mövcud maddəsi dəyişikəlik, bu bizim görürsünüz konstitusiyanın 11-ci fəslində göstərir. Bunu dəyişikliklər yolu edirik. Bir digər halısa 12-ci fəslində bu əlavələr edilir. Konstitusiyada mövcud olan norma dəyişikliklər şəklində, yəni mövcud olan normanı dəyişdirib başqa bir şəkildə salmaq üçün hökmən qanunvericilikdə bunun referendumla mümkün olduğu göstərir. Deməli, icadı parlamentimiz əgər konstitusiyada mövcud olan normanı dəyişdirib yeni bir norma gətirmək istəyəcəksə, hüquqi baxımdan parlamentin səlahiyyətində bilir. Bu referenduma xalqın birbaşa səlahiyyətidir. O zaman parlament nə edə bilər? Parlament əlavə edə bilər. Əlavələr isə hökmən mövcud konstitusiyanın ruhuna uyğun şəkildə olmalıdır. Yəni məhdudlaşdırıcı xarakterli əlavə belə parlament tərəfindən təqdim oluna bilməz. Hansı ki indiki anlayış bu məhdudlaşdırıcı xarakterdir. Gördüyünüz kimi, 152-ci maddə deyir ki, Azərbaycanda konstitusiyanın mətninə dəyişikliklər yalnız referendumla qəbul olunur.
indiki halda mövcud olan dəyişikliyimiz referendumsuz deməli hər hansı bir formada ortaya çıxara bilməyəcək. O zaman qalır bizə 156-cı maddənin müddəası. 156 deyir ki, Milli Məclis 95 səs çoxluğu ilə konstitusiya qanunları şəklində konstitusiya əlavələr edə bilər. Amma çox maraqlıdır ki, bu prinsipdə müstəsna bir səlahiyyətini parlamentə verilmir. Parlamentin özünün bununla bağlı atacağı addımları da konstitusiya özbəyətləşdirir. Baxın, növbəti bir maddə, konstitusiyamızın 158-ci maddəsi çox açıq şəkildə deyir ki, bu konstitusiyanın birinci bölməsində əks edilmiş müddəalarla əlaqədər Azərbaycan Respublikası konstitusiyasına əlavə təklif edə bilməz. Yəni, bizim Milli Məclisimiz konstitusiyanın birinci bölməsi, hansı ki, o iki fəsil qalxır ki, və 23 maddə, birinci maddədə, 23-cü maddəyə qədər bu kateqoriyadadır. Bu, 1-23-cü maddələrlə bağlı parlamentdə hər hansı bir qanun təklifi bunlara əlavə olması mümkün deyil. Konstitusiya bu dözü məhzulaşdır. O halda 12-ci maddə, bayaqları mən göstərdim, təkrarında bir daha göstərdim. 12-ci maddə çox açıq şəkildə nəyi nəzərdə tutub deyir ki, beynəlxalq müqavilələr uyğun şəkildə insan hüquq azadlıqları ilə bağlı müddəalar təklif edir. Deməli, bunu əgər uyğun olmayıb, başqa bir formaya salmaq istəyirsə, 12-ci maddənin bu müddəasını biz deməli çıxıb buraxmışıq. Amma parlamentoda 12-ci maddənin müddəasını əlavə etmək hüququmuzu Konstitusiyanın 158-də məhdudlaşdırır. Bu aspektdən də mən düşünürəm ki, Azərbaycan Milli Məclisinin bugün ortaya atdığı bu qaz layihəsi kifayət qədər mübahisəli və mövcud konstitusiyamız baxımından belə deyərdim, təbii ki, biraz daha yumuşaq demək istəyirəm, bir pozuntudur. Pozuntu olmasının səbəbini bir daha, bir başqa müddəalara istinad edərək mümkün qədər yekunlaşdırmağa çalışım. Konvensiyanın özünün, hansı ki biz onu Milli Məclis seviyyəsində ratifikasiya etmişik və 151-ci maddə bayaq dedim, referanduma, konstitusiyayla qəbul olunan aqlardan sonra üstünlük bu qüvvəyə malikdir, yəni qanunlarımızdan daha üstündür. Bunun 46-cı maddəsi çox açıq şəkildə deyir ki, razılığa gələn yüksək tərəflər, yəni Azərbaycan hökuməti, məhkəmənin, Avropa məhkəməsi, onların tərəf olduqları işlər üzrə qəti qərarını icra etməyə öhdəliyini götürür. Deməli, 46-cı maddə biz qoşulmuşuq və birbaşa hüquqi qüvvədə də ölkəmizdə və o bizim konstitusiyamıza da uyğun olduğu üçün biz onu qüvvəyə bildirmişik. Yəni, konstitusiyada bir ziddiyyəti yoxdur. O halda biz o qüvvəyə ölkəyə bir daşıyırıq. Və bu çox aydın şəkildə konvensiyanın 46-cı maddəsidir. Burada heç bir qərarın icrasının, müzakirəsinin mümkünlüyündən söhbət gedilir. Və nədən biz bu qurumlara səlahiyyət vermişik ya da bunların səlahiyyətini tanımışıq? Qısaca burada bildireyim. Əslində, Azərbaycanın insanlarının hüquqlarını və azadlıqlarını Azərbaycan konstitusiyası qoruyur. Bütün mənbələr burada bunu dediyim kimi aydın şəkildə göstərir. Ancaq beynəlxalq miqyasda da minimal insan hüquqlarını qorumaq üçün standartlar yayılır. Bu Avropa məkanında, Avropa İnsan Hüquqları Konvensiyasında, BMT məkanında, BMT-nin dediyim o həm 66-cı ikiz konvensiyalarında, həm də sonraki konvensiyalarda müəyyən olur. Yəni, burada maksimalist bir yanaşma yoxdur, burada minimal insan hüquqları zorlaşmasını söhbəti. Hal, mənim də bir məqamı, yenə məndən sonra çox maraqlı burada məruzələr var və mən istəyirəm ki, sadəcə diqqət çəkin. Azərbaycan Avropa Məhkəməsinə, Yudisiyasın tanıyandan sonraki 14 il ərzində ildə ortalama 500 şikayətdir və bu 5 ilindən çox şikayətdir. Amma bunun sadəcə qərara dönən hissəsi 130-140 arası. Yəni, demək istəyirəm ki, onsuz bu minimal standartın Azərbaycana geri dönüşü 2-3%. 97% işlər onsuz oradan geri qayıtmır. Yəni, bu aspektdən bunu çox ciddi təhdid edici bir milli, belə deyək, səlahiyyətləri azaldacaq bir müddəa kimi də düşünmək həddən artıq yanlış və ümumiyyətlə mövcud hüquq sistemini dərk etməməkdən ola bilər. Bu aspektdən mən təkrar bir daha deyirəm. 12-ci maddənin konkret olaraq açıq şəkildə göstərir ki, Azərbaycanın qoşulduğu insan hüquq azadlıqları ilə bağlı beynəlxalq normaların tətbiqi Azərbaycanda eyni ilə beynəlxalq qanunlara uyğun olmalıdır və 71-ci maddənin birinci hissəsi də hakimiyyətin hər üç qolluğuna parlamentdə daxil ki, mövcud olan normaların artıq məhdudlaşdırmanı qadağan edir. Yəni, parlament bu çərçivədə konkret olaraq ona biçilmiş səlahiyyət dairəsində hərəkət edə bilər və çox aydın şəkildə deyir, dövlət orqanları yalnız bu konstitusiya əsasında
kanunla beyan edilmiş kaydada ve YouTube'larda faaliyet gösterdi. Ve yekun olarak onu deyim ki, Milli Məclisin İnsan Hüquq Azadlıqlarının müdafiəsinə dair dövlətlərarası orqanın qərarı Azərbaycan tərəfinin icrasının mümkünlüyü məsələsinin həlli haqqında transitiv qanun layihəsi bir avasitə Milli Məclisin ona biçimlik sərhəd hüdudunun aşmasıdır və bu baxımdan da konstitusiyanın pozulmasıdır. Ona görə də biz bir toplu platforma sonra düşünürük ki, bu məsələ heç bir analizasiya çıxarılmadan qatdanı kənar qoyulmalıdır və Azərbaycanın vətəndaşlarına, vətəndaşların hüquqlarına, insanların hüquqlarına daha sahib yanaşmaq. Teşekkür ederim. Ben de daha sonraki müzakerelerde gereği olursa mevzuya bir daha dair edelim. Çok sağ olun Asya Bey. Teşekkür ederim. Nazarınız için. Nazarı Avcı'nın sözü Halk Bağlar'a verildi. Fakat Barov Avrupa İnsan Hakları Mahkemesi'nin Azerbaycan'a karşı kabul ettiği mahkeme kararlarının icrasından bağlı vaziyeti size temin edildi. Teşekkür ederim. Qeyd edin ki, mənə ayrılmışdınız, o qədər geniş bir mövzu ki, mən 10 dəqiqə sığışdırmaq üçün. Dedim ki, təqdimatım daha böyükdür, amma mən qısa çalışacağım, simplikasiya çatdım. Bildiyiniz kimi, Avropa Məhkəməsinin qərarlarının icrası ilə bağlı əlçə qədirdiyiniz kimi, öhdəliyimiz hələ 2001-ci ildə dekabr 25-də qoşulduğumuz konvensiyanın 46-cı maddəsindən doğur. Biz həmin konvensiyanı imzalayarkən həmin konvensiyanın 46-cı maddəsindən deyirdik ki, biz Avropa Məhkəməsinin yurisdiksiyasını tanıyaraq onun qərarlarını icra etməyə öhdəlidir. Avropa Məhkəməsinin qərarları biz 2002-ci ildən o cəmiyyət içində olsa da Azərbaycanla bağlı ilk qərar 2006-cı ildə qəbul olunub. Mən qeyd edim ki, effektiv qərardan danışıram. Qərardatlardan yox. Çünki ilk effektiv qərar geri gəlmişəm, günən onu 10 ildir. 10 il tanıdır ki, biz ilk qərarımızı almışdıq. Avropa Məhkəməsinin qərarlarının effektivliyindən niyə danışam? Elə qərarlar var ki, onlar icra olunmur, orada heç bir göstəriş yoxdur, amma elə qərarlar var ki, onlar icra olunmalıdır. Avropa Məhkəməsinin qərarlarının icrası iki istiqamətdə həyata keçirilir. Bir, fərdi tədbirlər, yəni konkret şikayətçinin hüquqlarının bərpa edilməsi üçün dövlətin atmalı olduğu addımlar və bir də ümumi tədbirlər deyilən bir anlayış var. Avropa Məhkəməsinin qərarlarının icrası üçün atılmalı olan ümumi tədbirlər. Avropa Məhkəməsinin qərarlarının icrası üçün atılmalı olan ümumi tədbirlər nə tədbirlərdir? Bu, o tədbirlərdir ki, dövlət o addımları atmaqla yenidən eyni xarakterli şikayətlərin Avropa Məhkəməsinə daxil olmasının qarşısını almalıdır. Bəs genəldə də dövlətlərlə məhkəmə arasındakı ən böyük problem yaradan da bu ümumi tədbirlərdir. Bir çox hallarda Avropa Məhkəməsi hallar müəyyən edir ki, dövlət məcbur olur ki, həmən sahədə öz qanunvericiliyini, öz sistem mexanizmlərində islahat aparsın. Avropa Məhkəməsinin qərarlarının icrasına nəzarət edən orqan da var. Bu, Avropa Şurasının Nazirlər Komitəsidir. Onlar həm indi fərdi tədbirlərə, həm də ümumi tədbirlərə nəzarət edirlər. Azərbaycanla bağlı bugün qəbul edilən qərarların sayı 110-dan artıqdır. Artıq bir çox maddələr var ki, Azərbaycanla bağlı, onunla bağlı qərar qəbul olunur. Artıq elə bir maddələr var ki, biz orada rekordsmeni halına alırıq. Bütün dövlətlərə ötür keçmiş o maddələr üzrə olan pozunluqlarda baxmayaraq ki, daha az bir də biz Avropa Məhkəməsinin yurisdiksiyasını tapmışıq. Və mən onların bir neçəsini və mübahisə doğuran əsas məsələləri diqqət çatdırmağa çalışacağam. İlk əvvəl qeyd edim ki, bu Azərbaycanla bağlı hüquqları pozulmuş ilk maddə, ikinci maddədə bir yaşamaq hüququdur. Azərbaycanda artıq iki belə bir qərar var. O qərara görə, o ikinci maddə möhtəlinə görə dövlət öldürməməli, dövlət hər bir ölüm faktında effektiv araşdırma olmalıdır. Müəyyən etməlidir ki, insanın niyə öldürür. Və günahkarlar cəzalandırılmalıdır. Bizim iki pozuntu da ondan ibarətdir ki, Azərbaycanda hər iki şikayətçi ilə bağlı effektiv araşdırma olmamış. Avropa Məhkəməsi qərarlarında müəyyən etdi ki, Azərbaycanın araşdırma mexanizmlərində qüsurlar var. Yəni, burada konkret olaraq ikili tədbir, o qərarlarda iki tədbir doğur. Hər iki işdə dövlət yenidən araşdırmalı və müəyyən etməlidir ki, təqsirkarlar kimi bölüm hadisəsində ikinci halda da öz araşdırma mexanizmlərini effektivləşdirməliyik. O, ümumi tədbir olaraq
yəni bir daha belə bir şikayətdə Avropa Məhkəməsinə daxil olmaz. Çox təəssüf olaraq Azərbaycan hökuməti nə araşdırma mexanizmindən effektivləşdirib bu günə kimi, nə də həmin 200-də effektiv araşdırmanı, yəni fərdi tədbir olaraq həmin şəxslərin ölüm faktlarının araşdırılması faktını həyata keçirilir. Bax, Azərbaycanda bu faktların araşdırılmasının ciddi ictimai problem var. Bilirik ki, çox məşhur ölüm hadisələri var ki, Azərbaycanda bu günə qədər effektiv araşdırılmıyor. Bura Elmar Hüseynovun ölümü daxildir, bura Afrikanın ölümü daxildir, bura digər hakimli, bilirsiniz, bir neçə polis həbsində, zəhət çəkmə məsələsində olan ölüm hadisələri var ki, onların effektiv araşdırılması hələ yoxdur. Eyni zamanda da üçüncü maddə bu, ikinci maddə ilə bir qohum olan bir maddə sayılır. Pis tərəflərə məruzdan olmayıb bunun təminatından söhbət gedir. Azərbaycanda, Azərbaycanda bu maddə ilə bağlı 18 qərar var. Burada da eyni qaydada dövlət pis tərəflərə məruz qoymamalı şəxsi və eyni zamanda da tibbi, belə bir halda tibbi ehtiyaclarını təmin etməlidir və üçüncü öhdəlikdə dövlət bundan ibarətdir ki, hər bir pis rəftar faktı rastlaşanda araşdırma aparmalıdır, effektiv araşdırma aparmalıdır. Substantiv, buna substantiv deyirlər ki, dövlət öhdəlik götürür ki, pis rəftar göstərməsin. Azərbaycanda ikinci maddə fərqli olaraq üçüncü maddə ilə bağlı, pis rəftarla bağlı 14 işlə dövlət tərəfindən vətəndaşlara qarşı işgəncə və ya digər formada pis rəftar göstərildiyi məlumdur. Yəni bu çox ciddi bir məsələdir. Yəni konkret olaraq dövlət artıq konkret olaraq vəzifəli şəxslərin, həmin pis rəftarı, işgəncəni göstərən vəzifəli şəxslərin cəzalandırmalıdır. İlk belə bir qərar Sədrə Cağlıoğlu işidir. Bilirsiniz ki, 2003 hadisələrlə bağlı bir şikayət idi. Daxili İşlər Nazirliyinin bir qurumunda Sədrə Cağlıoğlu saxlanma kənara qarşı işgəncə olması faktı Avropa Məhkəməsinin qərarında təsdiq olunub. Bu günə qədər də həmin şəxslər cəzalandırılmayıb. Və hətta bu sahədə bizdə ümumiyyətlə üçüncü maddənin maddənin olan qərarların icrası ilə bağlı heç bir effektiv araşdırma yoxdur. Eyni zamanda da geri gəlmişən şəkillərdən də görürsünüz. Aksiyalar zamanı vətəndaşlara göstərilən pis rəftarlar da üçüncü maddənin təsiri altına düşür. Belə bir qərarlar, 3-4 belə bir qərarda var ki, məhz aksiyalar zamanı vətəndaşlar pis rəftara məruz qaldılar və onlarla da bağlı, baxın, şəkil ortalarda pis rəftar göstərilən ortalarda amma cəzalanan yoxdur. Bax, bu şəkildə ölkədə ciddi problemlər yanır. Kanalizasiya Komitəsinin Azərbaycan arasında, Azərbaycan hökuməti arasında ciddi bir problemlər var qərarların icrasından. Və eyni zamanda da qeyd edim ki, burada bir siyasi iradə problemi var. Çünki həm mən sizə Daxili İşlər Nazirinin müavini Canan Ələkbərovun müsahibəsindən bir epizodda təqdim edə bilərəm. Adam qeyd edir ki, Azərbaycanda bir nəfər də olsun polis bu faktlara görə cəzalandırılmayıb, çünki belə faktlar yoxdur. Eyni zamanda Canan Nazir Ramil Suboğun da öz müsahibəsi var, deyir ki, bir dənə araşdırmalar aparılır, bir dənə işgəncə faktı təsdiqini tapmayıb, tapmayacaq. Amma Avropa Məhkəməsinin 14 qərarı var ki, işgəncə olub və işgəncəni də dövlət tərzi nəzarətində olanda şəxsləri yoxdur. Digər bizim üçün ən ciddi maddələrdən biri, 5-ci maddədir. Bu sahədə bizim artıq çox sayılı qərarlarımız var. 18 qərar var. Bu həbsdən, azadlıq hüququndan bağlı olan qərarlardır. Avropa Məhkəməsi dəfələrlə vurğulayır ki, cinayət törətməyə görə həbs olunan şəxslərin qərarları çox... Azərbaycan məhkəmələri belə bir qərarları həbslər seçərkən həddən artıq stereotip yanaşırlar. Bax, bu stereotip sözü Azərbaycanla bağlı 5-ci maddəyində olan qərarlarda belə də hər qərarda yazılır ki, Azərbaycan məhkəmələri stereotip ifadələrdən istifadə edir və həbs edirlər. Azərbaycan məhkəmələri konvensiyanın mahiyyətini başa düşmədən cəmaatda həbs edirlər. Və hətta bir neçə qərarda artıq Azərbaycan məhkəmələrini dırnaq içində aşağılayacaq ifadələrə yol verirlər ki, məsələn, İqam Məhmədov şimdi Azərbaycan məhkəmələri ümumiyyətlə Avropa Məhkəməsinin tam başqa bir işlə bağlı prezidentini götürüb azadlıq hüququ ilə bağlı işə tətbiq edirlər və deyir ki, məlum olmur ki,
bu Azərbaycan məhkəməsi ümumiyyətlə konvensiyanın nə olduğunu bilir ya bilmir. Yəni bu dərəcədə bir ritorikaya girmişik. Mən hesab eləmirəm ki, ciddi problem hakimlərdədir. Ciddi problem o hakim sistemi, hakimlər sistemini formalaşdıran bir məktəbdədir ki, indiyə qədər biz bu məsələni çözə bilmirik. Hakimləri izah edə bilmirik, hələ də biz başlaya bilməmişik ki, həbs çox istisnalı bir hərəkətdir. Hər cinayət törətməkdə şübhələnən şəxsi həbs edilmirlər. İcra olmamışdır. Yalnız istisna halları olanda şəxs həbs edilir. Bütün dünyada artıq cinayət iddiamına məruz qalan şəxslərin cinayət iddiamına məhkum olanları demirəm. Yalnız 5-10% arası haqqında həbs qətim kəndəri kəsəcəyir. Bizdə hər iddiam gələndə səni həbs edirlər. Hər cinayət iddiam. Məsələn, bəraət alma imkanım var. Belə halda təksizlik rezultası yuquda bozulur, ciddi şəkildə problemdir. Bu məsələdə dövlət ciddi tədbirlər görməlidir. Yəni gəlmişəm, burada qanunvericiliklə də bağlı ciddi tədbirlər var idi. Bizim hökumət danışıb ki, Avropa Məhkəməsinin qərarları Azərbaycanın konstitusiyasına ziddi olması məsələsində. Yəni gəlmişəm, Azərbaycan həmin prosedurlarla bağlı Konstitusiya Məhkəməsinin qərarı da var idi. Konstitusiya Məhkəməsi yazmış ki, bizim həbs seçməklə bağlı qanunvericiliyimiz konstitusiyaya ziddir. Avropa Məhkəməsi tətbiq edildi o normanı, amma bizim məhkəmələr etmir. Bizim Konstitusiya Məhkəməsinin normasını tətbiq etmir. Yəni belə çıxır ki, Azərbaycan Konstitusiyasını Azərbaycan məhkəmələrindən daha sonra Avropa Məhkəməsi qoruyur. Burada indi iddia eləmək ki, Avropa Məhkəməsinin qərarları Azərbaycan Konstitusiyasının ziddir, biraz da gülünüz. Digər pozuntu 6-cı maddə ilə bağlıdır. Ən çox sayılı qərarımız məhz bu 6-cı ədalətli mühakimə hüququ ilə bağlıdır. Bu sahədəki qüsurlarımızı bilirsiniz. 6-cı maddə 52 qərarımız var bu sahədə. Və 6-cı maddənin bütün standartları ilə bağlı pozuntumuz var. Demək olar ki, həm açıq məhkəmə qərarı ilə, həm qərəzsiz məhkəmə olmaması ilə, həm alabata müddətli işə baxılmaması, bərabəri prinsipinin pozulması, çəkişmə prinsipinin pozulması, qərarların əsaslandırılması, müdafiə kifayətləri çatınlığı hüququn pozulması, özünün müdafiəyə hazırlaşma imkanı verilməməsi, şahid dəlil indirilməsi, bütün sahəsində pozuntular var və ən ciddi problem odur ki, Avropa Məhkəməsi belə pozuntuları təsbit edir, sistem problemini göstərir, amma məhkəmələr yenə də eyni qayda pozuntuları yol verirlər. Bax, ümumi tədbirlərin dövlət tərəfindən görülməməsinin problemi budur. Və ikinci də 6-cı maddə qəbul edilmiş qərarların ən böyük problemi tərəfi də odur ki, işlərə baxımlı, yenidən biz 6-cı maddənin pozuntusunu müəyyən edəndə Avropa Məhkəməsi dövlətin öhdəliyidir ki, yenidən həmin işlərə baxsın, çünki ədalət mühakiməsini təmin etməlidir vətəndaşlar. Və təəssüf ki, bir çox hallarda belə bir işlərin baxılmasında ciddi problem var. Burada yəqin ki, belə bir problemin rastlaşan dostlarımız da var. Onlar da bilirlər ki, Avropa Məhkəməsinin qərarından sonra olan işlərin baxılması nə qədər ibadır 6-cı maddədir. Bu da bir ciddi problemdir, amma Azərbaycan hökuməti qərarlı bu şəkildə icrasının ibadır. Digər maddə 8-ci maddədir. Bu bizim üçün yeni qərardır. İki qərarımız gəldi bu maddəyə. Bu mənzil toxunulmazlığı hüququdur. Açı başa hökumət üzərinə vəzifə qoyulub ki, bu binasız evlərə sürüşülən vətəndaşların evlərinə zorla polislərin və icraat metodanları soxulması, onlara evdən çıxartıb sürüşülməsi mənzil toxunulmazlığı hüququ pozulmasıdır. Yəni, bu nə polislərin, nə İzrakiyyət orqanlarının məhkəmə qərarı olmadan mənzilələ girməsi və onları zorla çıxartması qanunsuzdur. Və ən dəhşətlisi odur ki, yenə də Avropa Məhkəməsi Azərbaycan Konstitusiyasının 33-cü maddəsinə istinad edir. Sənin Konstitusiyanın 33-cü maddəsinə görə sən məhkəmə qərarı olmadan bunu edə bilməzdin. Yəni belə çıxır ki, Avropa Məhkəməsi yenə bizim hökumətdən daha çox Azərbaycan Konstitusiyasını müdafiə edir. Digər pozuntu 10-cu maddə ilə bağlıdır. Ən mübahisə doğuran Azərbaycan Hökumətinin Nazirlər Komitəsi arasında 10 illik müzakirə gedən bir maddədir. Azərbaycanla bağlı 3 qərar var. Bunların ikisini çox önəmlidir. Nazirlər Komitəsi artıq konkret təxir salınmaz icraatı qəbul edib.
Bu Mahmudov Bağazadə işi və Elin Fətullayev işidir. Hər iki işdə Avropa Məhkəməsi müəyyən elədi ki, həm fərdi tədbirlərdən alara müəyyən elədi ki, Azərbaycan Respublikasının məhkəmələri praktikasında jurnalistiyə ifadə azadlığına görə cinayət məsələsi tətbiq edilməsi onların hüquqlarına qeyri-mütənasib müdaxilədir. Yəni, bu yanaşmadan belə çıxırdı ki, jurnalistlər ifadə azadlığına görə cinayət məsuliyyəti aradan qaldırılmalı. Çünki bir ifa ola bilsin jurnalist səhv yazıb, ola bilsin böhtan atıb, ola bilsin təhqir edib, ola bilsin provokasiya edib. Buna görə cinayət məsuliyyəti həddən artıq ağır bir cəzadır. Ona görə 10 ildə müzakirə gedir ki, Azərbaycanda defamasiya qanunu qəbul edilməlidir. Çünki bu öhdəliyin yerinə yetirməsinin yolu budur. Defamasiya qanunu qəbul edilməlidir və defamasiya normalarına görə cinayət məsuliyyəti götürülməlidir. 2006-cı ildən bu yana hökumət, mən açıqlamalarını da burada bir qayət göstərmişəm. 2006-cı ildən bu yana bəyan edirlər ki, bəli biz bu qanunu qəbul edirik. 2011-ci ildə Dilara Vələsanov hətta sevindirici bir məlumat verdi ki, gələn 2012-ci ildə bu qanun qəbul olunacaq və cənab prezident İlham Əliyev tarixə düşəcək, amma çox təəssüf ki, o tarixə də gəlib çatmır. Bu günə qədər də 2013-cü ildə isə artıq Əli Hüseynovun da açıqlaması var, biz belə bir qanun qəbul etməsini əlindəyik. Və Venisiya komissiyasına göndərdikləri qanunlar dəstəyi var idi. Defamasiya haqqında Venisiya komissiyasında rəyi ondan ibarət oldu ki, bu qanun nəinki məsuliyyəti azaldır, əksinə məsuliyyəti sərtləşdirən qanundur. Defamasiya ilə məsuliyyəti sərtləşdirən qanundur. Ona görə də mənfi rəy vermişdi Venisiya komissiyası. 2013-də oldu bu. 2013-dən sonra həm Venisiya komissiyası ilə bizim hökumətin əlaqələri kəsilir, həm də ki, ümumiyyətlə defamasiya haqqında qanun müzakirəsi. 10-cu maddə ilə bağlı qərarların icrası belə yenə də baş tutdu. 11-ci maddə ilə bağlı da yenə çox sayı qərarlarımız var. Həm iki hissədən ibarət 11-ci maddə, həm association hüquqi, həm birləşmə hüquqi, həm də toplaşma hüquqi. Hər iki istiqamətdə 11 cəhdli qərarımız var. 11-in 5-7 qərarı da 6-sı bir sayı qərardır. Təbii ki, bildiyiniz kimi ən çatdıra bilməyəcə, amma çox təəssüf ki, 11-ci maddə ilə bağlı bir qısa deyəməyəcə. Bu sahədə problemlər var, eyni zamanda 18-ci maddə ilə bağlı problemlər var. 18-ci maddə artıq iki qərarımız var. Bilirsiniz ki, Avropa Məhkəməsinin tarixində cəmi 6 qərar qəbul olunub 18-ci maddəsinin qorunusu ilə. Azərbaycan hökumətinin həmişə siyasi məhbus mövzusunda bir konkret iddiası var ki, Avropa Şurası bunu müzakirə edilməz. Bu məhkəmə müəyyən etməlidir ki, siyasi məhbusdur. Nəhayət məhkəmələr də Avropa Məhkəməsi də müəyyən etməyə başladı. İki işdə İlqar Məhmədov və Rəsul Zəfərov işində müəyyən elədi ki, onlar siyasi məhbus olublar, onların həbsi konvensiyon məqsədlərlə olmayıb. Ondan əlavə bizim ciddi problemlərimiz yaranır. Yeni bir problemlər 34-cü maddənə yaranır. Artıq vətəndaşlar Avropa Məhkəməsində işin aparılmasına mane yaradır. Yəni ki, 34-cü maddə görə dövlət hər bir şərait yaratmalı ki, vətəndaş Avropa Məhkəməsinə çatımlı olsun. Ondan da əlavə protokollarda bir sayı protokolun 1-ci maddəsindən bağlı çox sayı qərarlarımız var. Mülkiyyət hüquqları Azərbaycan ciddi şəkildə pozulur və bunun sistemini aradan qaldırması yolları var. Hətta bu işlərə yenidən baxılmır, əmlaklar qaytarılmır. Bir sayı protokolun 3-cü maddəsindən ciddi problemlər var və bu da komitə ilə ölkə arasında ciddi problemlər yaradır. Seçki hüququndan söhbət gedir. Bilirsiniz ki, Əli Namət Əliyev Azərbaycana qarşı işində Avropa Məhkəməsi Azərbaycan seçki sistemindəki problemləri göstərdi ki və bu səbəbdən hüquqlar pozulub qeyd elədi. Amma bunlardan biri də məsələn ən vacib şərtlərdən komissiyaların qərəzsizliyi prinsipinə cavab verməməsidir seçki komissiyalarının. Amma biz bu qərarları icra etmədən artıq iki seçkidə, 2010-da və 2015-də seçki keçirmişik. Yəni qərarları ignor edərək eyni komissiyalardan seçki keçirdik. Eyni zamanda 4 sayılı protokol, 2-ci maddəsində qərarımız peydə oldu. Cənab Əli Kərimin işi ilə bağlı, pasport verilməməsi ilə bağlı, sərbəstləşdirilməyə hüququnun pozulması ilə bağlı. Qərarın müddəti artıq 3 ay keçir. Yenə də məlumat yox ki, pasport veriləcək ya verilməyəcək. Yenə də qərar icra olunur, burada individual tədbirdir. Və son olaraq da 7 sayılı protokol 4-cü maddəsində bağlı problemimiz var. Artıq o problem əvvəl aradan qalxmış kimi görünürdü, amma yenidən belə problem ortaya gəlir. Çünki Azərbaycanda bir çox növ məsuliyyətlər var və bunları qarşılayaraq hökumət eyni zamanda sənə bir neçə məsuliyyətini dərəcə cəlb edə bilir və bu da Avropa Qanunu Qanunu Qanunu. Diqqətinizə görə təşəkkür edirəm. Çox təşəkkür edirəm, Xadir. Ola bilsin, mövzu çox genişdir və bəzən də hüküm ola bilər, amma xaric edirəm, diqqətimizi cəmləyək.
biz fikirlərimizi çatdırmış olalıyıq. Növbəti sözü Ziya Quliyevə verirəm və Ziya bəy, beynindən insan haqları, müdafiə mexanizmləri ilə bağlı fikirləri sizə çatdırdı. Təşəkkür edirəm, dəyərli Beyləqə xanımlar, salamlar gibisi. Azərbaycan, biz əvvəlki çıxlarda Avrupa regional kontekstdə insan hüquqları və azadlıqların müdafiəsi ilə bağlı mexanizmlərdən və Azərbaycanla bağlı komunikasiyalardan danışdıq. Ondan əvvəl biz 92-ci il martında BMT-nin üzvlüyü və BMT-nin çərçivəsində qəbul olunmuş beynəlxalq konvensiyalar, paktlara qoşulmuşdur və həmin paktların da, konvensiyaların da dövlətlərə, üst dövlətlərə verdiyi səlahiyyətlər və üst dövlətlərin tələb etdiyi öhdəliklər də var ki, Azərbaycanda bununla bağlı bir sıra öhdəlikləri var. Qeyd edim ki, BMT-nin zamanlaması dünya, 2-ci dünya müharibəsindən sonra dünya üzərində bir nizam və beynəlxalq təhlükəsi, insan hüquq azadlarının təmin sahəsində bir anlaşma oldu və BMT-nin zamanlaması qəbul olundu. Daha sonra ümumiyyətlə insan haqları bərmanlaması qəbul olundu və ilk insan hüquq azadlıqlarının təmini və təşviqi ilə bağlı normalar öz əksini tapmışdı. Amma bundan savayı bir insan hüquqlarına dair beynəlxalq dil anlayışı da mövcuddur ki, burada insan hüquqları ümumi bəyannaməsi, mülki və siyasi hüquqlar haqqında pakt, sağ sosial mədəni hüquqlar haqqında pakt, mülki və siyasi hüquqlara dair fakultativ protokollar, hansı ki, birinci protokol deməli, fərdi şikayətlərin qəbulunu nəzərdə tutur, ikinci protokol isə ölüm hökmləri ilə bağlıdır və hər ikisi Azərbaycan haqqında ratifikasiya olunubdur. Və bu bir həm dövlətləri, həm də BMT-yə qarşılıqlı münasibətlərə və insan hüquq azadlarının təşviqinə və keçirilməsində nəzarət və əməkdaşlıq töhfələri vermişdir. Qeyd edim ki, BMT çərçivəsində Azərbaycan həm BMT-nin nizamnamə orqanları, həm də müqavilə orqanları vasitəsilə Azərbaycanın götürdüyü öhdəliklər, faktlar və konvensiyalar çərçivəsində götürdüyü öhdəliklər üzrə hesabatların, monitoringlərinin və fərqli kommunikasiyaların aparılması prosesi 92-ci ildən sonra başlamaqdadır və davam edir. Qeyd edim ki, BMT insan hüquqlarına dair nizamnaməsində nizamnamə orqanları olaraq deməli, nizamnamənin yaradığı insan hüquqları şurasıdır. Ali Komissarlıq Ofisi, Universal Dövrü İcmal, insan hüquqları üzrə xüsusi proseduralar və şikayət mexanizmləridir. Hansı ki, bunların Azərbaycanla bağlı axırıncı hesabı 2013-cü ildə Universal Dövrü hesabı olmuşdur, dövrü icma olmuşdur və bununla bağlı Azərbaycana 158 təklif verilmişdir. Bunlar insan mülki və siyasi hüquqlarla bağlı, insan hüquq azadlarının təmini ilə bağlı olan problemlər üzvü tərəfindən verilmiş təkliflərdir. Digər 6 şəhər, 6 təklif Ermənistan tərəfindən verilmişdir və Azərbaycan bunu beynəlxalq olaraq rədd etmişdir Ermənistan tərəfindən verildiyinə görə. Halbuki digər 158 təkliflərlə bağlı yerli reformların həyata keçirilməsi və problemlərin aradan qaldırılması demək olar ki, tam olaraq öz həllini tapmamışdır. Hətta biz bunun sonraki İnsan Hüquqları Komitəsinin hesabatlarında, İşgəncələr Rəyəni Komitənin hesabatında biz görürük ki, 2009-cu ildən bəri, 2013-cü ildən bəri olan problemləri biz gündəlik gündəlik olaraq görürük və hesabatlarda da görürük. Mən bundan sonra qayıdacağım. İnsan Hüquqları Komitəsinin Azərbaycan üzrə müşahidələri, bildiyiniz ki, mülki və siyasi hüquqlarının haqqında bax, 13 avqust 92-ci ildə Azərbaycan tərəfindən ratifikasiya edilib. 2001-ci ilin aylarında isə fakultativ protokol ratifikasiya edilərək fərdi şikayət proseduru qəbul olunmuşdur və bu da komitəyə deməli, insan hüquqlarının pozuntuları ilə bağlı fərdi şikayətlərin göndərilməsindən şahid yaradır. Həm istər vətəndaşlar, həm adınış bilikləri tərəfindən və digər subyektlər tərəfindən. Komitə Azərbaycanla bağlı 94-cü ildə, 2001-ci ildə və 2009-cu ildə iki müşahidələri qəbul eləmişdir. Hansı ki, bu müşahidələr siyasi, mülki və siyasi hüquq haqqında paktın da nəzərdə tutulmuş hüquq və azadlıqların təmini, bununla bağlı yerli reformların həyata keçirilməsində olan problemləri nəzərdə tutur. Növbəti İnsan Haqları Komitəsinin Azərbaycanla bağlı 4-cü periodik
2016-cı ilin 17-14 məyabr tarixli İnsan Hüquqları Şurasının imzasına bağlayacaqdır və artıq mart ayında nəzərdə tutulan problemlər və işıqlandırıcı problemlərin siyasi öz əksini tapmışdır. Mən 2009-cu il, son olaraq İnsan Hüquqları Komitəsi 2009-cu ildə olan iki müşahidələrində olan problemlərə qeyd edəcəm, hansı ki, biz siz də görəcəksiniz ki, həmin problemlər qeydi mövcuddur yoxsa yoxdur, nə dəyişikdir? Yəni, bu 7 ildə, 2009-cu ildən bəri həmin problemlər biz görürük yoxsa yoxdur. Məsəl üçün, qeyd olmuşam, bu sonra pratik tərəfindən qəbul olmuş şikayətlərin baxılma vəziyyəti, onların sayı, bununla bağlı həyata keçirilmiş məlumatların olmaması komitədə narazılıq yaratmışdır. Qadınlara qarşı zorakılıq digər bir problemdir ki, bununla bağlı qanunvericiliyin təkmilləşdirilməsinə ehtiyac vardır. Qərarların qəbul etməsində gender bərabərliyi və qadınların iştirakının artırılması, nikah yaşı ilə bağlı məsələ özəlliyini tapmışdır və hər iki halda 18 yaş müəyyən olmuşdur. Hüquqi yardımlılıq çatılmış məsələsi. Deməli, burada problem hələ qalmaqdadır. Burada Bakı istisna olmaqla, digər əyalət regionlarında vəkillərin sayı, hüquqi yardımcı istəyən peşəkarların sayı. Elə regionlar var ki, Azərbaycan orada vəkil təqdisiniz olan vəkillər mövcud deyil və orada vəkil yoxdur təsirdir. Və səhv etməmsə, 900-ə yaxın vəkil vardır vəkillər kollegiyasının olaraq və bu da istəyəcədə 17.000 nəfəri bir vəkilin düşməsi deməkdir. Bu da çox azanlıqlı bir vəziyyətdir. Demək, digər məsələ, paktın ikinci maddəsi ilə bağlı, işgəncə və pislətlərə məruz qalmama ilə bağlı və əzəmi vətəndaşı olmayan şəxslərin deportasiyası məsələsidir. Bundan savayı qeyd edim ki, işgəncə və pislətlər məsələsi həm işgəncə və komitənin hesabatlarında və eyni zamanda İnsan Hüquqları Komitəsinin hesabatında öz əksini tapır və bu komitənin və BMT-nin hər iki komitəsinin narahat edilməsiz məsələlərdən biridir. Bununla bağlı tövsiyə vardır ki, hüquq nazirə qanunvericiliyi üçün etik davranış qaydalarının uyğun gücün tətbiq edilməsi və bu pozuntularla bağlı halların araşdırılması və təzminatın verilməsi halları öz əksini tapmalıdır. Digər məsələ məhkəmə hakimiyyətində müstəqilliyi ilə bağlı məsələdir, problemdir. Hansı ki, komitə qeyd edir ki, hakimlərin təyinatı, onların korrupsiya hallarına daxil olması məsələləri ciddi araşdırılmalıdır. Mən eyni zamanda Avropa Şurasının hesabatına baxdım və Greco-nun 4-cü hesabatında məhkəmə hakimiyyəti ilə bağlı korrupsiya hallarına narazılıqlar öz əksini tapmışdır və hesabatda həmin oxşar narahatlıqlar öz əksini tapmışdır. Bundan sonra din etiqal azadlığı ilə bağlı məsələlər vardır 2009-cu hesabatında. Bu da daha çox Yehova şahidləri ilə bağlı olan məsələlərdir. Mən digər bir narahatlıqlar görmədim orada. Digər məsələ alternativ hərbi xidmətin təmini ilə bağlı məsələdir ki, komitə qeyd edir ki, insanların inancından və seçimdən asıl olaraq alternativ hərbi xidmətin təmin edilməsi dövlətin apacağı növbəti islahlardan biri olmalıdır. İfadə azadlığına məhdudiyyət ilə bağlı problem öz əksini tapmışdır. Eyni zamanda deformasiya qanunvericiliyinin olmaması, cinayət məcəlləsində və konstitusiyada bağlı problemin öz əksini tapması narahatlıqda olur. Əlbəttə ki, digər məsələ sərbəst toplaşma azadlığıdır ki, bu da problemli məsələdir, komitənin diqqətini cəlb etmişdir. Digər məsələ, mən isə işgəncə əlaqəli komitənin son hesabatından çıxarışları təqdim edəcəm, hansı ki, 2015-ci ildə qəbul olmuşdur. İşgəncə əleyhinə komitə Azərbaycan işgəncə və digər qədər qeyri insanın əlaqəti açılan ətibar və cəza əleyhinə konvensiya 96-cı ildə qoşulmuşdur və fərdi şikayət mexanizmi, bu konvensiyada fərdi şikayət mexanizmi 2012-ci ildə qəbul etmişdir. 2015-ci ilin sentyabrında isə faktlıqda protokol ratifikasiya olunmuşdur. Azərbaycanca 2016-də son olaraq 2016-2015-ci ilə qəbul olunmuşdur. Hansı ki, işgəncə əleyhinə bu konvensiya ilə bağlı komitənin qəbul etdiyi 2016-də. Bununla bağlı qeyd edim ki, Azərbaycanın
demək ki, 2006-cı ilin dekabrın 9-dan qədər vaxt verilmişdir ki, nəzərdə tutulan təkliflərlə bağlı, nəzərdə tutulan açıqlarla bağlı Azərbaycan öz hesabatını təqdim etsin və ya keçirilmiş islahatları qeyd etsin. Şəhərcənin ilə komitəndə Azərbaycan üzrə 2012-ci il hesabatında əsas nəzərdə tutulan haqqlar bunlardır. Demək ki, əsas hüquq mühafizə orqanları tərəfindən təhqiqat və hüquq mühafizə orqanı tərəfindən işgəncə və pislətlərə məruz qalma hallarının olmasıdır. Bu, komitənin sabahında özünün bir zərərinin ən ciddi məsələyə dönülürdür. Qeyd olunmuş 2010-2015-ci illərdə penitensiya xidmətdə məhkəmli yerlərində rəsmilər tərəfindən işgəncə və pislətlər faktları barəsində 334 şikayət daxil olmuşdur. Daxili İşlər Nazirliyinə 984 şikayət daxil olmuşdur, oxşar şikayət. Prokurorluğa isə 678 şikayət daxil olmuşdur. Hansı ki, qeyd olunur ki, bununla bağlı hər hansı bir şəxsin məsuliyyətə cəlb olunması və ya da zərər çəkmiş şəxsin təzminat alınması barədə komitəyə məlumat verilməmişdir. Bu da maraqlı olan məsələdir. Komitə qeyd edir ki, Azərbaycan bununla bağlı təcili görəcək tədbirlər hansılar olmalıdır. Demək ki, bu, işgəncə və pislətlərlə bağlı tərəfsiz araşdırma aparılmalıdır və tərəfsiz yanaşma tətbiq edilməlidir. Burada hökumət hər zaman hüquq mühafizə orqanlarının müdafiəsi və yaxud pis rəftarın və işgəncənin olması barədə demək, mesajları verilməlidir. Artıq burada bir tərəfli olaraq tərəfsiz və müstəqil alınmış hədisin tərəfindən həmin faktlar araşdırmalıdır. Həmin faktlarla bağlı ayrıca məlumat komitəyə verilməlidir ki, bu da bir öhdəlikdir. Həmin işgəncə və pislətlərlə bağlı görülmüş tədbirlər olan yenilənmiş məlumatlar bağlı olaraq komitəyə verilməlidir ki, bu da komitənin diqqətində Azərbaycanda həyata keçirilmiş bu hesabatın çıxmış nəticələrin necə yerli qaydada həyata keçirilməsini nəzərdə tutmalıdır. Digər məsələlər mən qısa olaraq qeyd edəcəm, hansı ki, hesabat öz əksini tapır. Deməli, hüquq mühafizəçilərinin ixtiyari həbsi və pis rəftarı ilə bağlı. Komitə qeyd edir ki, hüquq mühafizəçilərinin həbsini qaydada hazır edilməsini tələb etmişdir. Əsas hüquqi təminatları məlum edir ki, həbs edilmiş şəxsən bildiyi təminatı istədiyi vəkil seçmək və ailə üzvü ilə görüşmək və alternativ bir ekspertizanın təşkili məsələsidir, hökumət qərar verilməlidir və təmin etməlidir məsələləri. Məhkəmələrin müstəqilliyi məsələsi problemli olaraq göstərilmişdir. Hakimlərin təyin edəcəyinin uzaqlaşdırılması, bağlı normaların bir haqqdan vəziyyəli uyğunlaşdırılması, vəkillərin müstəqilliyi məsələsi yenə problemli məsələ olaraq göstərilir və vəkillər kollegiyasının təsir ki, müstəqil olmaması barəsində rəy mövcuddur komitədə və bu da istər vəkillərin fəaliyyətində, istərsə də hüquqi yardımın keyfiyyətində təsir göstərir. Digər sonuncu məsələ isə işgəncə və onun sübutlarının əldə olması məsələdir ki, komitə göstərir ki, sintaqla və mühafizə orqanları tərəfindən vətəndaşlara işgəncə və pislətlərə məruz qoyulmaqla sübutun əldə edilməsi, itaxın əldə edilməsi yolları nəzərə bu pozuntu qəhal adını qaldırmalı. Təşəkkür edirəm, sağ ol. Çox sağ olun, Zeybəliş. Sonuncu mənzəm verməmişdən qabaq xaric edilən şübhəçilər, yəni ki, çıxış etmək arzusunda qısa, yəni növbə adıcılığı həmin şəxsləri verəcəyik. Biz çalışırıq sadəcə olaraq, yəni hüquqi vəziyyəti mövcud tövsiyə və tərəflər nədən ibarət olunur sizin diqqətinizə çatdıraq. İctimai siyasi qurumları, qurumları da hər halda İctimai siyasi baxımdan bölgə və çıxış yollarından ibarət o istiqamətdə öz mövqelərini sərgiləyir. Təşəkkür edirəm. Növbəti sözü yekun olaraq Həsənbəli Mustafayevə verirəm və bizim mövqəmətli vəkilimiz məhkəmə qərarlarının icra olunmasının olunmamasına bağlı hansı tədbirlər görülməlidir? Yəni, nə kimi tədbirlər icra olunmalı bu istiqamətdə fikirlərini çatdırırsınız. Sağ olun. Mən də tədbir işçilərimin hamısını salamlayıram. Kollegiyam Xalil bəy Avropa Məhkəməsinə qərarlarının icra sahəsindəki acınacaqlı vəziyyəti təsvir elədi. Mən bəzi təklifləri səsləndirmək istəyirəm ki, son da sırf acınacaqlı vəziyyəti biraz düzəldilməsinə yönəlmiş tədbirlər görürüz.
Birinci, yəni bu mövzu çox genişdir, ona görə mən ancaq tezis şəklində deyirəm ki, iştirakçılardan bir açıqçılığa baxmasın. Birinci, hesab edirəm ki, ilk addım kimi xüsusi qurum yaradılmalıdır ki, hansı ki Avropa Məhkəməsinin qərarlarının icrasına məsuliyyət daşıyır. Paradoksal bir haldır ki, indiyə qədər belə bir qurum, xüsusi qurum yoxdur. Varsa da, açıqda mən 10 ildə Avropa Məhkəməsi sahəsində çalışıram, belə bir qurumun mövcudluğuna xəbərim yoxdur və hər hansı bir normativin haqqı, hansı ki, Avropa Məhkəməsinin məsuliyyət daşıyacaq bir qurum haqqında hər hansı bir hüquqi aktın mövcudluğundan da xəbərim yoxdur. Hərçənd ki, bütün Avropa ölkələrində yalnız tədqiqə göstərir, bizim tədqiqatımız göstərir ki, bütün Avropa ölkələrində belə xüsusi qurumlar var, hansılar ki, özündə hüquq mühafizə orqanlarını, ədliyyəni, Maliyyə Nazirliyini və digər, hansı ki, Avropa Məhkəməsinin qərarının icrasını təmin edə biləcək qurumlar bu qurumda, strukturda birləşdirirlər və onlar da xüsusi bir akt əsasında fəaliyyət göstərirlər. O aktda da demək bu qurumun vəzifə, səlahiyyətləri, hüquqları hamısı aydın göstərir. Məlumdur ki, Avropa Məhkəməsindən Azərbaycanda icrası ilə qismən olsa da, demək, Azərbaycanın Avropa Məhkəməsində səlahiyyətli nümayəndəsi və onun əməkdaşları məşğul olurlar. Lakin bunlar daha çox kompensasiyaların ödənilməsi ilə öz vəzifələrini icra etmiş olurlar. Digər məsələlərlə isə onlar doğrudan qarışmırlar. Həm də ki, tərəf kimi o proseslərdə bu qurum iştirak edir. Bu qurum haqqında demək olar ki, heç bir saytda, hətta prezidentin öz saytında da baxmayaraq ki, həmin qurum prezident sarayında yerləşir və onun bir strukturu sayılır prezident administrasiyasının. Bu qurum haqqında o saytda heç bir məlumat yoxdur, telefon, elektron poç əlaqələri yoxdur və ərzəkçilər, vəkillər yalnız müxtəlif vasitələrlə demək olaraq çıxışlar əldə edə bilirlər. Hesab edirəm ki, belə bir qurum yaranırsa da, yarandığı halda vəkillərin, ərzəkçilərin onlara çıxışı olmalıdır, onların həmin qurumun fəaliyyəti aşkar olmalıdır, ümumiyyətlə bütün cəmiyyətisi. Digər təklifim, Avropa Məhkəməsinin qərarından sonra Milli Məhkəmənin qərarından yenidən bağlanması prosedurunun dəqiqləşdirilməsidir. Mənim olduğu kimi cinayət prosesal məcəllədə və mülki prosesal məcəllədə var bir neçə maddə ki, göstərilir, yəni hallarla baxıla bilər bu işlərə Avropa Məhkəməsinin qərarından sonra. Orada hər iki məcəllədə göstərilir ki, demək, ailə məhkəməyə daxil olduqdan sonra Avropa Məhkəməsinin qərarı üç ay müddətində demək, ailə məhkəmənin plenumun gündəliyinə daxil olunur və baxılır. Orada müxtəlif xırda prosedurlar var, yəni sədr hər hansı hakimə onu tapışırır bir ay müddətini öyrənilməsini, sonra nətər olur, mən onların xırdalama sistemi başınızı aldırmaq istəmir. Ancaq problem ondadır ki, kim tərəfindən ali məhkəməyə bu qərarın göndərilməsi, hansı müddətdə göndərilməsi haqqında heç yerdə bir norma yoxdur. Hətta mən neçə dəfə olub ki, bilirəm ki, mənim nümayəndə olduğum iş plenumda baxılmalıdır. Zəng edirəm ki, sizə belə bir iş daxil olub, deyirlər ki, yox. Deyirəm, bəs kim göndərməlidir, onlar özləri də bilir. Yəni, biz əgər bir gün istəsək ki, hər hansı bir qərarın icrasının vəziyyəti öyrənək, o barədə heç bir qurumdan biz məlumat ala bilməmiş. O cümlədən də göndərilir, ali məhkəmə göndərilməməsi barədə məlumat ala bilməmiş. Ona görə də hesab edirəm ki, ilk növbədə bu prosedur, yəni kim tərəfindən hansı müddətdə Avropa Məhkəməsinin qərarını icra olunması üçün ali məhkəmə göndərilməsi dəqiq qanunvericilikdən öz əksini tapmalıdır. Bu da bəli birinci təkliflə, yəni ki, xüsusi qurum yəqin ki, yaradılmalıdır ki, bu işləri də görə bilsin.
Digər bir təklif ondan ibarətdir ki, Avropa Məhkəməsinin qərarlarının icrasında vəkillər, ərzəçilər özləri səylər göstərməlidirlər. Yəni, təkcə kompensasiyanın alınması ilə kifayətlənmək düzgün deyildir. Digər fərqli tədbirlərin, o cümlədən ümumi tədbirlərin görülməsi üçün səylər göstərmək lazımdır, yazışmalar aparmaq lazımdır, tələblər qədər sürmək lazımdır. Zərurət olursa, hətta müəyyən qurumları məhkəməyə də demək lazımdır. Məsələn, mən öz təcrübələrimizdən demək istəyirəm ki, neçə ildir gözlədik, gördük ki, mülkiyyətlə bağlı bəzi qərarlar icra olunmur. Hal-hazırda biz məhkəmədə 9 işlə bağlı, icra olunmaması ilə bağlı məhkəmə prosesi başlamışıq və bu bizim üçün bir presedent olacaq. Yəni, baxacaq ki, sonra hərçənd ki, normativ aktlarda sonra nə olacaq məsələsi yoxdur, tutaq ki, müəyyən eləcək ki, icra olunur. Fikirləşirik ki, biz hər halda bunu Avropa Məhkəməsinin özünə, yəni Nazirlər Komitəsinə məlumat verməklə həyata keçirdəcəyik. Hesab edirəm ki, bu sahədə QHT-lər öz sözlərini deməlidirlər. Yəni, bu Avropa Konvensiyasında da nəzərdə tutulur, praktikasında da Avropa Məhkəməsinin QHT-lərlə işbirliyi nəzərdə tutulur, xüsusilə də icra olunmamış qərarlarla bağlı. Qabaq Azərbaycanda da qrup QHT-lər bu barədə çox fəal edilər. Tez-tez belənçi qrup alanda hesabatlar göndərirdilər, məhkəmə qərarlarına icra olunmaması ilə bağlı və indi də həmin hesabatlar saytlardadır. Çox təəssüf ki, 2014-cü ildən sonra məlum vətəndaş cəmiyyətinin bunlardan sonra, vətəndaş cəmiyyətinin fəaliyyəti zəiflədikdən sonra artıq belə hesabatlar yoxdur. Son dəfə 2014-də göndərilir. Xüsusilə də bu İşləri təşəbbüskarı olan intiqam əlmin həbsindən sonra bu sahədə məsələlər günəyə ulaşıq, artıq heç bir iş görülmür və hesab edirəm ki, günəyi zallandırmaq lazımdır. Digər məsələ ona yönəlmişdir ki, ümumiyyətlə çalışmalıdır ki, hökumət Avropa Məhkəməsi tərəfindən qəbul edilən qərarların sayı azaldırsın. Bundan öncə qərar qəbul edən hakimlərin məsuliyyətini artırmaq lazımdır. Deməli, hakimlər və məhkəmələr haqqında qanun var, həmin qanunun 111-ci maddəsi var. Orada birbaşa göstərilir ki, əgər hər hansı bir hakimin, yəni mən məzmununu deyirəm, qəbul edədiyi qərar Avropa Məhkəməsi tərəfindən insan hüquqlarının pozuntusu kimi tanıyanlarsa, həmin hakim haqqında inzibati intizam icraatı başlanabilir. Yüzlərlə Azərbaycana qarşı qərar qəbul olunub, lakin indiyə qədər heç bir hakim haqqında hər hansı bir icraatın başlanması haqqında məlumat yoxdur. Halbuki bəzi qərarlar hamıda heyrət doğurur, o cümlədən Avropa Məhkəməsində və qərarların özündə yazır məhkəmə ki, Azərbaycan Məhkəməsinin belə bir davranışı, belə bir qərarını qəbul eləməsi bizdə heyət və təəccüb doğurur. Yəqin ki, heç bir Avropa ölkəsi də barədə o qərarlarda belə bir ifadələr işlər bilməyir. Üzr istəyirəm, mənim vaxtım qərarı, onu deyirəm, şaxlamalı olur. Təşəkkür edirəm, çox sağ olun, Azərbaycan müəllim. Qeyd etmək istəyirəm ki, biz istər hüquq baxımından, istər ictimai diqqət baxımından, istərsə də beynəlxalq şirkətlərə bu hesabatların hazırlanması baxımından fəaliyyətimizi davam etdirəcəyik. Bu sazlıq mümkün olaraq diqqətinizi təqdim etməliyikdir. Gündəliyə uyğun olaraq onu qeyd edəm ki, biz tədbirimizə yəni, müxtəlif strukturları dəvət etmişik, müxtəlif qurumları. O cümlədən də Prezident Administrasiyası, Milli Məclisin müvafiq komitə və şöbələrini, Məhkəmə Hüquq Şurasını, Ali Məhkəmənin hansı fikir havasıdə bu mövzuları aidiyyətləri var. Gündə Ombudsman dəvət etmişdik. Bizim tədbirimizdə deməli növbəti gündəlik olaraq hökumətin mövqeyi məsələsi, yəni mövqeyini ifadə etmək üçün gündəliyə əlavə vaxtlar daxil etmişdik. Bizdə qeydiyyatdan keçmə siyasına görə
yalnız Ombudsman aparatının təmsilçiləri iştirak edir burada. Bir də qeyri-hökumət təşkilatlarında Dövlət Dəstək Şurasının təmsilçisi Əl-Məhmət Nuriyev iştirak edir burada. Mən bilmirəm, onlar hökumətin mövqeyini ifadə edəcək durumdadırlar, yoxsa yox, onların özləri müəyyənləşdirir. Əgər belə bir mövqeyini ifadə etmək arzuları varsa, buyuran deyirlər, onlara da sözü verək, sonra müzakirələrə keçir. Çox sağ olun. Üzr istəyirəm, çünki bizə üzr istəyirəm, Əl-Məhmət bəy. Şurada bizə üzr məlumat vermişlər, ona görə. Əgər yanlış olursa üzr istəyirəm. Bax, mənə xəbər məclisdən də iştirakçı təsdiq haqqında məlumat vermişlər, amma təsdiq işlə keçmədi. Ona görə də Ombudsman aparatından səbəbdənsə Ariyə Faiq şöbə müdürüdür, onu dinləyək, sonra müzakirə edəcək. Azərbaycanda insan hüquqları sahəsində mühüşlər gördü və bununla bağlı ölkə rəhbərliyinin siyasi iradəsi var. Əgər ölkədə siyasi iradə olmasaydı, Azərbaycan Avropa Şurasının üzvü olmazdı, Azərbaycan Avropa İnsan Hüquqları Məhkəməsinin yurisdiksiyasını tanımazdı və Azərbaycan bu məhkəmənin qərarlarını icra etməzdi. Eyni zamanda Azərbaycanda insan hüquqları sahəsində çox sayılı dövlət proqramları qəbul olunur. İndi fəaliyyət planlaması proqramları qəbul olunur. Ölkəmizdə 2011-ci ildə qəbul olunmuş Azərbaycan Respublikasında insan hüquqlarının müdafiəsi sahəsində, müdafiəsi sənədlərini artırmaq sahəsində milli fəaliyyət proqramında sırf Avropa Məhkəməsinin qərarlarının Azərbaycan dilinə tərcümə edilməsi, Avropa qurumlarının yaradılması bir bəhanə göstərmiş. Bu bəhanə proqrama salınması bir daha ölkədə siyasi iradə olmasını, eyni zamanda Avropa Məhkəməsinin qərarları öyrənilib, tətbiq edilməsini və qanunvericilikdə nəzərə alınmasını üçün bariz nümunədir. Bildiyiniz ki, bu Milli Fəaliyyət Proqramının qəbul olmasına bağlı sərəncamda tədbirə həyata keçirilməsi üzrə işçi qrupunun fəaliyyətə rəhbərliyi Ombudsmana tövsiyə olunmuşdur və Ombudsman hər il bu proqram üzrə görülən işlərlə bağlı fəaliyyəti ümumiləşdirir. Və bu fəaliyyət ümumiləşdirəndə də o bənd üzrə, hansı ki, Avropa Məhkəməsi qərarına icra olunması bənd üzrə. Görülən işlər öz əksini həmin ümumiləşdirilmiş sənəddə tapdır. Digər bir məsələ Avropa Məhkəməsinin qərarlarına Azərbaycan Məhkəmə təcrübəsində istinadlar var. Eyni zamanda bu qərarlar hakimlər və prokurorluq işçiləri və hüquqşünaslar arasında görülən. Digər bir məsələ BMT-nin müvafiq komitəsi tərəfindən Ombudsmanın şikayəti az olması və yaxud da olmamasından bağlı qeyd etmək istərdim ki, bildiyiniz kimi Ombudsman hər il tamam olduqdan sonra 2 ay müddətində insan hüquqları vəziyyəti ilə bağlı öz idi mərcəsindən çıxış edib, müvafiq qurumlara təqdim edib, qanunvericilik tədbiq olunmuş, eyni zamanda bir məclisə çıxış edib və orada da hansı məsələlərlə bağlı şikayət olduğu açıq şəkildə göstərilib və Ombudsman rəsmi saytında yerləşdirilir. Bizə BMT-nin ilqari seçkiliyi bütün formaların ləğv edilməsi haqqında konvensiyada həmin komitənin sonuncu tövsiyəsində qeyd olunur ki, bununla bağlı Ombudsmana şikayət daxil olunur. Doğrudan da bununla bağlı bizə şikayət bugünə kimdə daxil olunur. Biz ki, ölkəmizdə idi, milli, dini zəmində problem yoxdur. Bunun tək biz yox, bütün dünya ölkələri deyilir. Bunun nəticəsidir ki, bu ölkəmizdə Cənab Prezident tərəfindən ultimatum elan olunub və bu günlərdə biz BMT-nin Global Sivilizasiya Alyansının 7-ci Global Forumun Azərbaycanda keçirilir və orada olan beynəlxalq təşkilatları nümayəndələrində Azərbaycanda taqraqlığın, dözümlüyün, hansı səviyyədə olduğunu bir daha qeyd etmişəm. Eyni zamanda Milli Məclisdə müzakirə olunan qanun layihəsi ilə bağlı fikir bildirmək istərdim ki, təəssüf ki, burada bu qanunun sırf Azərbaycan vətəndaşlarınınla bağlı qərarlara yönəldiyi mən belə müşahidə etdim. Yəni, bu cür fikir formalar. Amma bilirsiniz ki, Azərbaycanla bağlı Azərbaycan dövlətinə qarşı öz vətəndaşlarımızla yanaşı digər ölkələrin vətəndaşları da müraciət edədir. Və Çıraqovun Ermənistan qarşı işinlə yanaşı Ermənistan vətəndaşının Azərbaycan qarşı işi var idi və bu qanunun qəbul edilməsi
bəlkə preventiv tədbirlərdir. Avropa Məhkəməsi ola bilər ki, bizim milli mənafiyyimizlə bağlı, dövlətin mənafiyyində bağlı, dövlətin təhlükəsizliyinə bağlı hər hansı bir qərar qəbul edə bilər ki, bu qərarın da icrası Azərbaycan milli mənafiyyə baxımından düzgün olmalıdır. Və qanun layihəsi hələ müzakirə ərəfəsindədir və orada bunu qərarı, Avropa Məhkəməsinin qərarının mümkünlüyünü müzakirə edən məhkəmə müəyyən edəcək. Yəni, hansısa yuxarı instansiya məhkəməsi qərarın mümkünlüyünü müzakirə edib və qərar verəcəkdir. Və mən fikirləşirəm ki, bu milli mənafi baxımından bu qanunun qəbul edilməsi əlbəttə müzakirə edilə bilər və bunu sırf Azərbaycan vətəndaşlarına qarşı yönəlmiş, Azərbaycan vətəndaşlarına Avropa Məhkəməsi tərəfindən çıxarmış qərara qarşı yönəlmiş bir qanun layihəsi kimi qiymətləndirməyiniz mənim bütün düzgün deyil. Təşəkkür edirəm. Çox təşəkkür edirəm, Fahim Xəndəm. Sağ olun ki, Ombudsman institutunun mövqeyini ifadə etdiniz. Amma bizim arzumuzdan ibarət edir ki, bu məsələdə məsələnin tərəfi hökumət və parlament idi. Hökumət o baxımdan ki, Avropa Məhkəməsinin qərarlarının icrasına belə vasitə cavabdehdir və onun icrasına həyata keçirən tərəfdir. Eyni zamanda öhdəlik onun üzərindədir. Parlament tərəfində bu təşəbbüslər çıxdırılır və bu təşəbbüsə uyğun olaraq da parlament tərəfi baxmayaraq ki, bildirmişdir ki, hörmətli müəllim, bizim təmsilçilərimiz iştirak edəcək, amma çox təəssüflər olsun ki, biz bunu görmürük. O yüzden de isterdik ki, meselelerin münasibatlı ictimai siyasi qurumlarına təmsilçiləri ifadə etsin. Siyahı üzrə mən söz verəcəm. İlk olaraq sözü Milli Strateji Düşüncə Mərkəzi rəhbəri İsa Peyğəmbər istəyib, ona görə də İsa Bəyə sözü. Yani ancak Azerbaycan ve Ermenistan
kimi bu tipli digər aktörlə rejim ölkələrdə çox önəsən bu qeyri-cəmə həncə qadınlar atırlar və sonra o qədər armudu olurlar bu həftətdə ki, onu davam etdirməyə çalışırlar, bu qədər saxlamağa çalışırlar. Onun görə də bu tipli qeyri-cəmə həncə qadınlar qarşıda almaq cəhətlərində bunun siyasi səbəblərini, beynəlxalq səbəblərini də görməliyik və onun qarşıda almaq cəhətlərində istifadə etməliyik. Ziyad bəy, BMT-nin insanların qorunmasındakı rolu və funksiyalarla bağlı məclisdə maraqlı idi. Bu institutlardan təsir Azərbaycanda az istifadə oldu. Hər onu məndə təsir edirdi ki, Azərbaycan qeyzələri də, yüzərbəkləri də, hüquqları tozdan vətəndaşları da Avrupa'ya daha çox meydirdilər. Nəyə ki, BMT-nin insanları qorunma mexanizmlərindən, Avrupa'da da maraqlı mexanizmlər var, ən azı məsələlərin aktuallaşdırılması baxımından. Bizim üçün ən maraqlı sahə sözünün Avrupa İnsanları Məhkəməsi ilə bağlı məsələlərdir. Onun yüzü xaric dəyində, təsadən və məclərdən bütün ismaraqla qulaqsın. Bir arasında cüzdayı məsələdir. Üstə Azərbaycanda bu Avrupa İnsanları Məhkəməsinin qərarları daha çox kompensasiya bağlıqdan maraqlı olmağa başlayıb. Üstə Azərbaycanda İqtisadi Sosial Sözlərinin dəyinləşəndən sonra və insanlara görə ki, həmin qərarların hüquqi tərəfi Başbəyən və Əsəl Bəyəl Bəyəl də qeyd etdiyi kimi kifayət edir, yerini yetirilmir. Sadəcə, formal yanaşılır. 2005-ci ildə mənim parlament seçkilərində hüquqların bozulması ilə bağlı Avropa İnsanları Məhkəməsinin müraciətim baxılmışdı. Uzun söhbətlərdən sonra 2010-cu ildə hansısa bir şəkildə yarımçıq həll edilmişdi. Çünki güya Azərbaycan hakimiyyəti boynuna götürmüşdü ki, bəli, 90-lar küsurlar var, kompensasiya ödəyəcəyəm deyilən müddətdə. Eyni zamanda əvvəlki hökmlərdə göstərilən müddələr olunmuş şəkildə seçki sistemində islahatlar aparacaq və s. Heç bir addım atılmır. Üç tərəfdə ki, 2012-ci ildə yenə də bir çox başqa dostlarımız, gözəl insanlar ki, mənim də hüquqlarım yenə pozulur parlament seçkilərində. Yenə Avropa Məhkəməsində müraciət edirəm. Artıq 2015-ci ildə Azərbaycandakı Əliyev rejimi parlament seçkilərinin önündə ibadət etdiyi kimi pozulur. Amma Avropa İnsan Hüquqları Məhkəməsi mənim 2010-cu il parlament seçkilərinə bağlı müraciətimə baxıb qutara bilmir. Bu, bir çox başqa namizədləri də məsələləri kimi. Halbuki, bütün kommunikasiyalar həyata keçirdi, bütün prosedurlar bitirdi. Ancaq qərar qəbul edilməsi qaldı, qərar qəbul edildi. Onu görəcəksəm, deyirəm ki, təbii ki, söhbət yalnız məndən getmir, çox sayılı zülkülü məsələlər var. QNT-lər, sivil toplum platformasıdır, digər qurumlardır, məsələyə diqqət etdirməlidir. Yaxud İnsan Hüquqları Məhkəməsi nədən bu məsələlərin bu qədər yubadır? Halbuki artıq president var və bəllidir ki, Avropa Şurasının digər strukturlarda, ATƏT və digər strukturlarda, Rəşadda seçki ilə bağlı vəziyyətli yaxınlaşmadığındadır, biz seçkiyi dəvələrlə qeyd ediblər. O zaman bu hüquqların pozulmasından bağlı Avropa İnsan Hüquqları Məhkəməsində bizim müraciətlərində daha sürətlə baxılmalıdır, daha effektiv və effektiv qərarlar qəbul edilməlidir və cəmiyyət də buna daha çox diqqət göstərməlidir ki, proseslər edəsin. Söhbət təkcə seçkilərdən getirir və burada Sərdar Cavunun işgəncə faktı ilə bağlı məsələ deyildi. Dəyişik bir vəziyyət. Bugün Azərbaycanın zindanlarında müvəqqəti saxlama məntəqələrində işgəncə faktları azalır mı? Məncə azalmıyor. Sadəcə olaraq ki, o qədər intensivlik yoxdur, o qədər səsbir doğrular, məsələlər o qədər səsbir doğrular. Yenə də həmin təsirlər qalır. Ona görə də Avropa İnsan Hüquqları Məhkəməsinin diqqətini cəlb eləmək hansısa formasını tapılmalı. Çünki əslində qalsa Avropa strukturları arasında, Avropa Şurasının strukturları arasında az çox önəm göstərən bir məhkəmədir, Avropa İnsan Hüquqları Məhkəməsində. O biri strukturlar faktik olaraq imitasiyaya məşğullar və çox nüfuzdan düşüklər Azərbaycanda da hesab edən dünya miqyasında. Bu İnsan Hüquqları Məhkəməsi heç olmasa məsələ ciddi yanaşılmalıdır və cəmiyyətlərin, demokratik qüvvələrin bu məhkəməyə hansısa bir şəkildə təsir mexanizmi tapılmalıdır. Bəli, məhkəmə müstəqildir, məhkəmə heç kim təsir göstərə bilməz, təsir göstərə bilməz. Ancaq məhkəmə ən adi məsələləri illərdən uzadırsa və qəbul etdiyi qərarların arxasında faktik olaraq dayanmırsa, kimsə bu məhkəməyə bir adım bildirmək üçün bir institutda olmalıdır, hansısa bir forması tapılmalıdır, durmalıdır. Bu yerdə istər bu məsələyə diqqət edilsin. Və son deyəcəyim məsələ də ki, istərdim ki, Azərbaycan BMT-ləri sizin dostunuz platformasında təkcə bu məhkəməyə yox, bu beynəlxalq məhkəməyə yox, digər beynəlxalq məhkəmələrin işinə diqqət etsinlər. Xüsusən də Qarabağ məsələsində bağlı işdə olunur, torpaqlarımızla bağlı və Azərbaycan xalqına qarşı törədilmiş cinayətlərlə bağlı. Məsələn,
kifayət qədər ciddi əsasımız var ki, beynəlxalq məhkəməyə müraciət edir. Biz torpaqlarımızı qorumaq məsələsində ədalətli və hüquqa uyğun mövqe tuturuq. Digər məsələlərdə bizim haqqımız böyükdür və əlimizdə ciddi faktlar var. Nədən beynəlxalq məhkəmə sistemində biz hərəkət eləmədik? Əgər həqiqət Azərbaycanın yox, Ermənistanın tərəfində olsaydı, onlar beynəlxalq məhkəmə sistemində indiyə bilər nələr edərdilər. Və əgər Azərbaycan hakimiyyəti bu məsələlərdə həmişə kimi özlüklü və vasitə cildi maraq olmayan məsələlərdə fəallıq göstərilirsə, deməli vətəndaş cəmiyyəti fəallıq göstərməlidir. Hücumatlarımız, qeydələrimiz fəallıq göstərməlidir. Yeri gəldə biz ictimai siyasi fəaliyyətlə məşğul olan qüvvələrdən də hərəkət tələb etməlidir. Bir daha təşəkkür edirəm. Çox sağ olun. Əgər sual və hər hansı bir qeydə varsa onu da xahiş edirəm. Bildirə bilərsiniz. Çıxış artıcılığına görə növbəti sözü Sabah Başkanı Arif Qazıya verirəm. Hazırlaşsın, dəyərlər. Çox sağ olun, təşəkkür edirəm. Burada Sinifoxun platformasının manifestinin və bölgeyi yayılmasından başa düşdüm ki, bu tədbirəm də bu yeni koalisiyanın əsas prezentasiya tədbiridir. İndi ölkədə həm siyasi partiyalar, ictimai təşkilatlar, mətbuatın sıxışdırıldığı bir məqamda belə bir qurumun ortalığa çıxması və bu qurumda bizim uzun müddət siyasi fəaliyyətimizdən tanıdığımız və etimad göstərdiyimiz bir çox şəxslərin təmsil olunması təbii ki, sevindiricidir. Bugün müzakirəyə çıxarılan məsələ Azərbaycan üçün ən aktual məsələlərdən biridir. Çünki azad məhkəmələr olmayan bir ölkədə nə demokratiyanın inkişafı, nə hüquqi dövlətin qurulması, nə vətəndaş cəmiyyətinin yaranması, hətta normal iqtisadi münasibətlərinin belə yaranması qeyri-mümkündür. Bazar iqtisadiyyatı, bazar iqtisadiyyatının qurulması belə azad məhkəmələr olmadan mümkün deyil. Bu məhkəmələr əslində dövlətin ürəyidir. Təəssüflə qeyd etmək lazımdır ki, Azərbaycanda ümumiyyətlə ədalət mühakiməsi sistemi mövcud deyil. Bu baxımdan beynəlxalq məhkəmələrin Azərbaycan hüquq sistemində rolu misilsizdir. Çünki istənilən halda insanlar öz haqlarını məhz beynəlxalq məhkəmələrdə, Avropa İnsan Haqları Məhkəməsində müdafiə olunacağını düşünürlər. Ona görə də istər siyasətçilər, istər hüquq pozulmuş vətəndaşlar, jurnalistlər, sivil toplum nümayəndələri, onların haqqında müxtəlif pozuntular, hüquq pozuntuları, ədalət pozuntuları olanda, onların azadlıq hüququ pozulanda beynəlxalq məhkəməyə müraciət edirlər. Biz Beynəlxalq İnsan Haqları Məhkəməsinin, Avropa İnsan Haqları Məhkəməsinin fəaliyyətinin daha effektiv olacağını düşünürdük. Burada isə bəy parlament seçkiləri ilə əlaqədar bəzi fikirləri dedi. Bircə nümunəni deyim ki, 2003-cü ildə həbsimlə əlaqədar Avropa Məhkəməsinin qərarını mən 2011-ci ildə növbəti dəfə həbsxanada olanda aldım və 2011-ci ilin məhkəməsinin qərarı da hələ yoxdur ortalıqda. Olur bilər ki, bu da üçüncü dəfə həbsdə olduğum müddətdə həmin qərar çıxacaq. Yəni, baxımdan daha sürətlə bu məhkəmə proseslərinin işlərinin aparılması zəruridir. Məruzələr çox səviyyəli idi, çox lazımlı və vacib məruzələr idi və hesab edirəm ki, bu mövzu həddən artıq aktualdır. Azərbaycanda hüquq sistemində islahatların aparılması istiqamətində hesab edirəm ki, bu mövqelərin inkişaf elətdirilməsi əhəmiyyətli rol oynayacaq. Eyni zamanda ölkədə bu sistemdə mövcud olan acınacaqlı vəziyyətin daha da pisləşməsinin qarşısının alınmasında hesab edirəm ki, bu cür fəaliyyətin əhəmiyyəti böyükdür. Çox sağ olun. Təşəkkür edirəm, Arif Bey. Növbəti söz verilir dəyərlərdən, dəyərlərdən həm də Avropa Məhkəməsi qərarlarından şikayətçi kimi bir tərəfdir və onunla bu məsələlərdə yaradığım mübahisəli olan məsələlərdəndir. Hazırlaşsın, səbəbə başlayın. Çox sağ olun ki, mənim bir tədbir təşkil etsiniz. Azərbaycanda ən çox baskı altında olan, ən çətin vəziyyətdə olan sahə hüquqdur. Məhz bu baxımdan Azərbaycan vətəndaşı aktiv olaraq az qala həmin hüquq hüququna. Buna görə şikayətlər var, kifayət edənlər və
Mən bilirəm, belə bir baskı altında olan sistemdə, yəni bu sistemdə insanlarımız, vətəndaşlarımız da şikayət edirlərsə, hər bir ölkələr varsa, Azərbaycan vətəndaşının böyüklüyü göstərir. Azərbaycan vətəndaşının haqqa, əzaliyyətdə hüquqlar namı göstərir. Və bundan geçdik, öz qəlbəsini çalışmalıdır. Mən çox sevindim ki, mən ilk dəfə görürəm ki, belə bir tədbirdə Ombudsman nümayəndəsi iştirak edir. Bu çox yaxşıdır, təşəkkür edirəm iştirak edir. Mən ilk dəfə görürəm. Yaxşı olar ki, hakimiyyət nümayəndəsi iştirak edirsin. Ombudsman nümayəndəsi gənc qardaşımızın birbaşa siyasi iradədən danışması, az buna hökumət nümayəndəsi danışması ilə təndirilmədir. Bir tərəfdən dəsli çox yaxşı olur. Belə çıxır ki, Azərbaycanda Avropa məhkəmələrinin qərarlarının icra olunmaması səbəbi siyasi iradədən asılıdır. Bu çox dəqiq yerli deymiş ifadədir. Mən şəxsən öz təcrübəmdə həm də bizim partiyanın, Klasik Hacıbəs Partiyasının təcrübəsindən, hansı ki 2005-ci ildən bilməli, ondan da şikayət göndərmişdik. Avropa məhkəməsində və burada toplu məsələlər, bir çox şikayətlərlə də qərarlar qəbul olunub. 2005-ci il şikayətində mən özümlə bağlı Əsədalət bəyin çıxışından diqqətlə qulaq asdım. Yəni bütün çıxışlar çox dəyərli çıxışlar oldu, çox ciddi informasiya verdilər. 2005-ci il şikayəti ilə bağlı məsələ hələ də uzanır. Mənim qərarım 2011-ci ildə gəldi. Amma Əsədalət bəyin məsələdə qərarı ortaya toxundu ki, doğrudan İmtinan bəyin həbs olunması bu məsələlərdə çox ciddi ağır zərb olur. Bütün ölkədə bizim cəmiyyətimizdə. 2015-ci il şikayətinə bağlı bir yer gəlmişdir. Onun icrası ilə bağlı 2005-ci il şikayətinin 11-ci ildəki qərarı gəlir. Biz o vaxt Ali Məhkəməyə də əlavədər bütün qurumlara şikayət eləmişik də yenidən Avropa Məhkəməsinə, daha doğrusu Avropa Məhkəməsinin Nazirlər Komitəsinə müraciətimiz olur. Amma doğru, mənim də həmin məlumatım yoxdur, işinə yerlədir. Çünki əsadan da bəlkə bilər, o işlərlə bağlı, İmtinan bəyin işlərlə bağlı, mən bilər ki, sizlər məşğuldur. Və İmtinan bəyin ki, həyat bulunduğundan sonra da soruşma, şükür Allah'tan bu soruşma imkanımız yoxdur, yəni hələ ki soruşma istəmirik. O, ən azı, o şikayət nazlar tabiliyyətində mən bilən bir ilişəyə bundan qalmaq ki, 14-cü, 13-cü ildə biz icra olunmamaqla bağlı ona şikayət eləmişdim. Amma hələ ki nəticəsi, haqqında heç məlumatımız yoxdur. O Avropa Məhkəməsinə belə bir mexanizm düzəldiblər, bəlkə haqlıdırlar ki, biz yenidən şikayət müraciət edə bilmirik, şikayət üçün taleyi ödəmə bilmirik, çünki ancaq özləri məlumat verirlər. Bununla bağlı əgər sizlərdə məlumat varsa, bizə məlumat verir, yaxşı olar. Təşəkkür edirəm. Çox sağ olun, Məhəmməd bəy. Növbəti söz Sadəqət Paşayevdir. Buyurun, sizə. Təşəkkür edirəm. Müdafiə işçiliyyətlə Peyğəmbər bəyin sizə vurğuladı. Həqiqətən də çox problemlidir. Xüsusi olaraq bu müdafiə təşkilatlarının işinin çox aşağı səviyyədə olması da bu işdə vətəndaş iştirakçılığını demək olar ki, aşağı salıbdır. Vəkillər də çox yaxşı təsdiq edə bilərlər ki, müdafiə sistemində, yəni o problemlər yalnız müdafiə zamanı ortaya çıxır. Əgər biz müdafiə zamanında o hüquq pozmaları ortaya çıxara bilmiriksə, biz hər hansı bir dəyişikliyindən danışa bilmərik. Məsələn, cəza haqları müdafiəsi baxımından, məsələn, biz apardığımız, uzun illərdə apardığımız müdafiə işində ondan çox belə hissiyatlar var ki, həqiqətən də, məsələn, vəkillər o işin perspektivini bilmədən geri çəkildilər, amma o iş haqqa qədər, yəni insan haqları aspektində vətəndaşın mənafiyyə naminə uğurlu qərarlar qəbul olunmuşdur. Yəni ki, bu maraqlanan adamlar ki, bu hallarla bağlı onlar tanışılabilirlər. Bir başqa məsələ var ki, mən ombudsman aparatının burada olmasına görə, mən çəkiş edir ki, yox idi, iştirak etdiyinə görə bu məsələyə istəyirdim, məsələt bildirmək. Biz ombudsman aparatına bəzi şikayətlər göndəririk. Bir mənalı belə bir cavab gəlir ki, biz hakimin işinə qarışa bilmərik. Və ombudsman haqqında qanunda belə göstərdik ki, amma bu məsələ biraz ümumi bir baxışdır. Çünki hakimin qərarına qədər uzun bir proses var, müdafiə prosesi var. O prosesin mütləq həm müşahidə qismində, monitor formasında, hətta müdafiəçi belə qismində iştirak etmək zəruridir. Biz hakimin işinə qarışa bilmərik. Təbii ki, Avropa İnsan Haqları Məhkəməsi belə hakimin qərarına qarışıb onu dəyişmir, sadəcə kompensasiya edir. Bu bir mənalı bir anlayışdır. Ona görə mən düşünürəm ki, bu məsələdə
tutan iradəsi aydın olmalıdır. Çünki insan haqları çox tutsal bir məsələdir. Ən üstdə, yəni dövlətin, birbaşa dövlətin mənafeyi orada vətəndaşın hüququ ilə ifadə olunur. Əgər o dövlətdə ki, vətəndaşın hüquq və azadlığı ifadə olunursa, dövlətin gücüdür. Dövlətin gücü təkcə onun yolunda, perspektivində deyil. Bu baxımdan bu düşüncəni dəyişmək. İkinci bir məsələ, hüquq müdafiə təşkilatları da mütləq insanlaşmalıdır. Bizdə təkcə məsələyə biz ümumi yanaşmalıdır. Siyasi qərarlar, partiyada siyasi hüquqlar var, partiyalar var, bununla bağlı fikir ifadə edirlər. Yaxşı olardır ki, hüquq müdafiə təşkilatları biz gücləsin, hətta güclənsin. Bu prosesdə vətəndaş iştirakçılığı artmalıdır, bu zəruridir. Məsələn, elə hallar olur ki, mən məhkəmə prosesində eyni halla bağlı məhkəmə müxtəlif qərarlar qəbul edir. Bugün mülki məcəllədə hüquqşünaslar bunu çox gözəl bilir ki, həqiqətən də insanlar məktəb zorakılığına, mülki münasibətlərinə, gender münasibətlərinə çox əziyyət çəkir. Və məhkəməyə çıxan hüquq müdafiə məsələn, indi bizim adətən mövzu Avropa İnsan Haqları Məhkəməsinin qərarlarındakı vəziyyətlə bağlı müzakirədir. Amma Avropa İnsan Haqları Məhkəməsində gedən şikayətlər də mövcud hüquq sistemindəki boşluqlardan yaranır. Məsələn, bizim narahat edən məsələ nədir? Məsələn, Avropa İnsan Haqları Məhkəməsinə gedən şikayətlərin 98% icraata götürülür. Təsəvvür edin necə ciddi bir faktor. Bu çox ciddi bir faktor. Ya bu şikayətləri Avropa konvensiyasına uyğunlaşdırıla bilmir, insanların ümumiyyətlə demokratiya Avropa ilə bağlı İsabəyə də çox gözəl vurguladı bunu, bütün gözləntiləri aşağı düşür. Ya da ki, Azərbaycanın mövcud sistemi tənzimləyəcək mövcud, yəni o bir ziddiyyət var. Konvensiyadakı göstərilən normalara uyğun olaraq şikayətlər təmin olunmur. Mən, yəni bugün Avropa İnsan Haqlarına gedən şikayətlərlə bağlı peşəkar hüquqşünaslarımız var və həqiqətən də bu çox gözəl nəticələrdir. Sayına görə az qərarlar olsa da, bu bir tərpənişdir ki, ümid yaradır ki, insanlar təki Avropa İnsan Haqları Məhkəməsinə qəbul müraciət edəndə hər hansı bir ədalətə nail ola bilirlər. Amma 98% icraata götürülməməsi çox ciddi bir faktordur. Bu bizi çox narahat eləməlidir, həm cəmiyyət olaraq narahat etməlidir, həm hüquq müdafiəçiləri olaraq, həm hüquqşünaslar olaraq narahat etməlidir. Ya Azərbaycan Bey çox gözəl vurğuladı. Bu eyni zamanda mənə elə gəlir ki, təkcə qərarların icrasıyla bağlı, bir hüququn yaradılmasıyla bağlı deyil, eyni zamanda göndərilən şikayətlərlə də bağlı mərkəzləşmiş bir nüsxə olmalıdır. Mütləq Sümrə xanım, onlar dəqiqləşdirilməlidir, konvensiya uyğundur, yoxsa yox. Çünki bəzən buna əsaslandırırlar ki, mövcud halların Azərbaycan konvensiyanın maddələri uyğun olmadığına görə icraata götürülür. Bu da mən düşünürəm ki, ölkədə bir ruh düşkünlüyü yaradan insanlarda Avropa insan haqları məsələsində biraz aşağı qısalır, yəni baxışlar. Mən təşəkkür edirəm bu müzakirələrə görə. Mən düşünürəm ki, burada qurbanlığı kimi bütün mövzular o qədər qlamalı, o qədər zəruri məsələlərdir. Hərəsinə ayrıca bir mövzu və bütün ayrı, vaxt ayrı. Məncə ciddi müzakirə olunmalıdır, davamlı müzakirə olunmalıdır. Mütləq siyasi hüquqların iştirakı olmalıdır ki, ölkədəki mövcud insan haqları ilə bağlı və onun hüququ tənzimə mühafizəsindəki problemlər ciddi müzakirə olunur. Çox sağ olun, Sırıqan xanım. Növbəti sözü Elman Abbasova verirəm. Elman Abbasov büyük müdafiə işinə məşğuldur. Xüsusən də Naxçıvan şəhərində. Buyurun, Elman. Demək istəyirəm ki, burada müşahidə edəndə görürsünüz.
müdafiəsinin işi daha çox Avropa Məhkəməsinə sağlanır. Halbuki sadə vətəndaşlar var ki, onların işləri bütün hüquq prosedurları Ali Məhkəməyə qədər gedir. Və Ali Məhkəmədən sonra bu iş dayanır. Halbuki bütün işlərdə demək olar ki, o ən azından demək, ayrı seçkilik dolayısı və yaxud da birbaşa ayrı seçkilik büyük pozulusu ilə bağlı ömrü bərabər vardır. Bu işlər də Avropa Məhkəməsində ən azından yəni müsbət nəsələlər bilər. Çox təəssüf ki, biz cəmiyyətdə Avropa Məhkəməsində şikayətlərlə bağlı çox zəif təhlükat var və o çəkisini artırmaq, istimai çəkisini artırmaq lazımdır ki, hər bir vətəndaş bilsin ki, yəni Avropa Məhkəməsində hər hansı bir şikayəti çıxarması mümkündür. Yəni, mümkündür. Bu sayədə mən hesab edən ki, qüsurlar vardır və biz cəmiyyəti işləməliyik. Yəni, cəmiyyət də bilməlidir ki, Avropa Məhkəməsində onların hər hansı bir bozulusu ilə bağlı işlərini çıxartmaq mümkündür. Və cəmiyyətdə biz vətəndaşlar elə bilirlər ki, elə başa düşürlər ki, Avropa Məhkəməsində ancaq xüsusi adamların, yəni hüquq müdafiəçilərin, siyasilərin işini çıxartmaq mümkündür. Elə başa düşür ki, çox adam. Avropa Məhkəməsində hər hansı bir hüquq məhkəmə işini çıxarmaq üçün çoxlu hüquqlu müddətdə fon lazımdır ki, onun məhkəməyə müraciət edib, Avropa Məhkəməsində gedir. Ali Məhkəməyə qədər işini aparırsa, Avropa Məhkəməsində çıxması üçün bunun müəyyən qədər məbləğdə fon lazımdır. Bir növ bundan Avropa Məhkəməsinin şikayətini çatmaqdan çəkinirlər. Yəni bu sahələrdə də ciddi, yəni biz qeyri-hökumət təşkilatları ciddi iş aparmalıdırlar. Hüquqşünaslar. Deyəcəyim bu qədər təşəkkür. Təşəkkür edirəm, Məhəmməd. Məhəmməd Ağabının sualı var deyəsən, qeydi var, onu dinləyək. Hamı sual deyirəm. Doğrudan da məruzəsizlər çox ətraflı və təfsilatlı bir mərcələr edirəm. Amma bu sualə olduğu üçün sürədə iki sualə, iki sual mənə düşünürəm. Birincisi, deməli, burada xüsusilə də Xalid Məhəmmədin mən istəyirəm ki, əslində, xüsusilə daxil işlər orqanlarında olan, məsələn, hüquq pozma halları da istimaliyyətlidir. Hüquq qərdarlıq halları haqq olaraq qeyd olunurdu. Amma mən orada yəni rast gələ bilmərdim ki, əslində, qapalı tipli islah məhsələrində də ondan daha qərdar situasiyalar vardır ki, onlar haqq olaraq orada qeyd olunur. Deyək ki, bu yaxınlarda bir sahibiz onun şahidi olur ki, deyək ki, əli qandalı olan Rəşad Babayev həbsxanada döyülən öldürülməz. İndi, yəni, faktları bu məruzədə mən görə bilmədim. Bəlkə də bu daha çox məhz pensiyal xidmətdəki xüsusi informasiyaların konfidensial olması ilə bağlıdır, yoxsa ümumiyyətlə bu informasiyalara çıxılıq problemi vardır. Birinci sual bununla bağlıdır. İkinci sual odur ki, bilirsiniz ki, Dünya Bankının Doing Business hesabatı hər aşağılardır. Orada həmin Doing Business hesabatı əsas indikatorlardan biri də məhz mülkiyyət toxunulmazlığı ilə bağlı məsələlərdir. Mən bilmək istəyərdim ki, ümumiyyətlə Azərbaycanda Avropa İnsan Hüquqları Məhkəməsində kommunikasiya köklülər və icra yönəlilər işlər sırasında mülkiyyətlə bağlı və iqtisadi maddi işləri, xüsusiyyətçisi, məhkəmə işləri də nə qədər necə faiz təşkil edir? Təşəkkür edirəm. Çox sağ olun. Xalid bəy, həm sualı cavabdırdı, həm də qeydi var. Sonra replika üçün hazırlaşsın. Anlıq sualı üçün. Amma mən düşündüm ki, sizin dediğiniz tanıları ifadə edəmdir. Dövlətin nəcarətində olarkən insanların misliyyətləri məruz qalması ifadəsi işlətdir. Bura həm polisin saxlanma yerlərində, həm pensiyonun saxlanma yerlərində, həm digər qurumların saxlanma yerlərində olan şəxslərə misliyyətlərdən söhbət edir. Mənim vaxtım az olduğu üçün mən ümumi ifadəni işlətdim. Yeri gəlmişdə Elşad Babayevdir, Elşad Babayevdir, Elşad Babayevdir. Onun işini Avropa Məhkəməsinə göndərilir bir yaxınlarda. O da bizim nəzarətdə olmuşdur. İkinci bir məsələ sizin ikinci sualınızla bağlı. Avropa Məhkəməsinin işə baxılmasının konstitutları çox dəyişik müzakirə olunan mövzudur. Tək bizdə yox, bütün dünyada müzakirə olunan mövzudur. Baxın, biz hamımız dedik ki, biz BMT-nin mexanizmlərini istifadə eləmirik, amma Avropa Məhkəməsinə yönəlmişik. Avropa Məhkəməsi 50-ci ildən dayana kifayət qədər uğurlu məhkəmə olduğunu nümayiş edir və bu uğurunun bəlasını yaşayır. Şikayətlərin 47-də hakim, 47 dövlətdən olan 47 hakimin 47 ölkədən daxil olan minlərlə şikayətə baxmaq imkanı zorundadır.
Və bu mümkün deyil. Yəni ilk işlərində bir ilə iki də baxılmaz, indi 5 ilə də çatdıra bilmirlər baxılmaz. Onun görə Avropa Məhkəməsi, Avropa Şurası yeni konvensiyalarını protokollar gəlir ki, Avropa Məhkəməsinin işini rahatlaşsın. 14, 13, 16 və 17 sayı protokollar var ki, qəbul olun, son protokollar hələ güvəyə bilmirlər. Bir çox prosedurları sərtləşdirirlər, şikayətlərin seçimini azaldırlar. Avropa Məhkəməsinin ümumiyyət təyinatı o deyil ki, hər şikayətə baxsın. Ölkələrdə yaranan sistem problemlərlə bağlı şikayətə baxsın. Məsələn, mən sizə bir misal verdim. Avropa tarixi boyu, Avropa tarixi boyu, 50-ci ildən bilən tarix boyu seçki hüququnun pozulması ilə bağlı şikayətlərin sayı 40-dır. 40 qərar gəlir. Onların 17-si Azərbaycanla bağlıdır. Bir 42 ölkə ilə bağlı 40-a yaxın şikayət. Bir ölkə ilə bağlı 7 gəlir. Məsələn, Bəybola bəy burada danışdı, mən onun işinə məşğul olmuşam deyilə məlumat deyil. 2005 seçkilərində adamın hüquqları pozulub, bir maddə, bir pozulub Avropa Məhkəməsi tanıdı. 2010 seçkilərində en pozulub. Avropa Məhkəməsi bu işinə məşğul olmamalı. Bir dəfə pozulub müəyyən edib, bunun sistem səbəblərini göstərib, dövlət öz aradan qaldırmalıdır. Amma bizim dövlətdə çox rahatdır. Gəldi şikayət, hətta seçki işlərində hökmənin təsirləri yeni mövqeyi var. Eytiraf edir. Hökumət etiraf edir ki, bəli, onun hüquqları pozulub. 2010 seçkilərində. Amma pozulduğun bir səsini yararlanmaq bu baxımdan kifayət hesab edənlərin, mən hesab edənlərin fikrinə mən deyib dedim ki, niyə alırıq? Yəni gəlir ki, bizim bir çox işlərimiz artıq palatələrə baxmır, endi və komite səviyyəsində. Bizim bir işlərimiz, seçki işlərimiz 17 qərar dedilmə, əslində bu 28 qərardır. Çünki bizdə 6 işi birləşdirilə bir dənə qərar edilmə, 7 işi birləşdirilə bir qərar edilmə, patska-patska qərar edilmə, çatdırmır. Yəni gəlmişim, o işin sürətləndirilməsi əsas solda olunur, Azərbaycandan gedən hüquqşünaslar, məhkəmədə işləyən hüquqşünaslar. Düzdür, o hüquqşünasları məhkəmə özü seçmir. Amma onların maaşını vermə ödəmini dövlətin üzərində. Onlar işi sürətləndirdilər, onlar orada işi rəngi dövlətlər. Əslində, tənqil edəmək ki, onların işi bilini mən bilirəm, mülkifət edilmişlər və namuslu hüquqşünaslardır. Yəni, onlar haqqında tanıdığımız, bildiyimiz hüquqşünas kimi bir iki narma hüquqşünasıdır. Hər 5 hüquqşünasımız var, 5 il haqqında da onu demək. Bu, sadəcə Avropa Məhkəməsi dövlətlərə təklif edir ki, hüquqşünaslarınızın sayını artırın ki, bu işlər sürəbilərsin. Amma hükmət onların maaşını, əməkçisinin də mövqələyini götürmədiyik. Hüquqşünasların sayı 5-dir bizdə və bizə bu şeydən bağlı var, sonu 17 hüquqşünas işidir. O vaxtından biraz olur da. Sonra mən bir məsələ diqqət toplandım, canım uzmanın nümayəndəsi burada çıxışında dedi ki, o qanunun qəbul edilməsinin məqsədi vətəndaşların əleyhinə yönəlmiş Avropa Məhkəməsinin qərarlarının icrası məsələsinə baxmaq. Belə deyim, sizə vətəndaşlara mənafə edin. Onda mən səhv alardım. Deyir ki, yalnız Azərbaycan vətəndaşları ilə bağlı çıxarılmış qərarları yönəlmiş, yəni sırf Azərbaycan vətəndaşları ilə bağlı çıxarılmış qərarları yönəlmiş, yəni onun əleyhinə yönəlmiş. Vətəndaşın var əleyhinə, kimin? Azərbaycan vətəndaşlarının bağlı Avropa Məhkəməsi qərarlarını. Özür istəyirəm, Azərbaycan vətəndaşı Avropa Məhkəməsi vətəndaşlarla bağlı qərar çıxarır, dövlətlərlə bağlı çıxarır. Olmayanlar haqqında çıxarılan qərarları qarşıdır. Azərbaycan vətəndaşlarının Avropa Məhkəməsi müraciət edir. Vətəndaşın müraciətlə əsasən Avropa Məhkəməsi qərar çıxarır. Eyni zamanda Azərbaycan vətəndaşı olmayan digər ölkənin vətəndaşı da Avropa Məhkəməsinə müraciət edəndə o müraciətlə bağlı Azərbaycan vətəndaşına qarşı qərar çıxarılır. Çox üstdən bizim konstitusiyamızda yazılır ki, insan hüquq azadlıqları hər kəsə Azərbaycan vətəndaşı olsa da, vətəndaşda olmayan şəxs olsa da və xarici vətəndaş da olsa da bizim üçün qüvvətdədir. Amma digər tərəfdən də bunun bir siyasi əhəmiyyəti var. Bizim əlimizdə bu gün Qarabağ məsələsi ilə bağlı çox ciddi qərar var. Silahla Ermənistana qarşı qərar. Biz bu mövqeyi sərgiləməklə əlimizdə olan hüquqi sənədin siyasi əhəmiyyətini nə qədər aşağı saldırır? Bir baş aşağı saldırır. Harada ki, Qarabağ torpaqlarının işgal olması vaxtı Avropa Məhkəməsi tərəfindən təsdiq olunur. O Ermənistan ilə mövqeyi sərgilər ki, mən digər vətəndaşın Azərbaycana Ermənistana qarşı qərarın hüquqəsini tanımam. Anlaşıldı, bilirsiniz, beynəlxalq hüquqda simmetrik prinsipi bilirsiniz, sizin xarici ölkəyə bəslədiyiniz münasibət onun da sizə bəsləmək haqqıdır. Yanaşmaq mümkün deyil o. Təşəkkür edirəm. Siz
verdiyi üçün söz istəmişdim. Təşəkkür edirəm. Qısaca olaraq fikirlərimi bildirəcəm. Sədaqət Konfiyyət etdi, Ombudsman Fəraqlı müraciətlərlə bağlı. Yuxşanslar hər bir gözəl bilir ki, Konfiyyət görə hakimlər müstəqildir və doğrudan da bizə hakimlərin fəaliyyətlə bağlı müraciət olur da, Azərbaycan Respublikasının Konfiyyətlərini istinad edərək yazıb cavab edir ki, hakimlər müstəqildir, onun işlə qarışa bilmək. Digər bütün hallarda Ombudsman öz səlahiyyətləri çərçivəsində bütün müraciətləri araşdırır və qanunvericiliyə uyğun tədbir görür. İşgəncə, zorakılıq və bu kimi məsələlər də səsləndir. Azərbaycan Ombudsmanı və onun əməkdaşları, Milli Preventiv Qrupun üzvləri Azərbaycan bütün qabaq məsələlərində olur. Oradan insanlardan daxil olan müraciətlər qəbul edilir və müvafiq instansiyalar göndərir. İşgəncə faktını tanıyıb tanımamaq Ombudsman səlahiyyətində olmadığına görə digər zorunlar səlahiyyətdir. Amma bugünə kimi Azərbaycanda heç bir müraciətlə bağlı işgəncə faktı öz əksini tapmamışdır. Bəqam, mən xarş edirəm ki, yəni fikrimdə o, mən demək istəyirdim ki, siyasi radə var Avropa Məhkəməsinin qərarlarında icra olunur. Eyni zamanda hüquqşünaslar və Avropa Məhkəməsində sıx işləyən şəxslər yaxşı bilir ki, Avropa Məhkəməsi yurisdiksiyasını tanıyan ölkələrin hər birində müəyyən qərarların icrasında yubanmalar olması mümkün. Yəni, bu tədbirdə də bütün ölkələrdə. Digər bir məsələ kimi, bugün Çıraqov Ermənistana qarşı Çinə yanaşır, Ermənistan vətəndaşı Azərbaycana qarşılar. Bilirsiniz. Bəli. Bununla bağlı Ermənistan tərəfi bugünə kimi də heç bir iş görmür. Və bunu da siz də çox gözəl bilirsiniz. Digər bir məsələ seçkilərlə bağlı. Bu parlament seçkilərində sonuncu beynəlxalq təşkilatlarının da mövqeyi ortadadır. Onu bir daha mən burada müzakirə çıxartmaq istəmədim. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm Faiq müəllim. Nəzərə alırsınız ki, biz hər kəs bilir ki, əslində Ombudsman istəyir, nə hökumət qurumundur, nə də dövlət qurumundur. Ombudsmanın xüsusi səlahiyyəti dövlət büdcəsindən maliyyələşən bir qurumdur. Sadəcə olaraq dövlət qurumundur, amma xüsusi səlahiyyəti, yəni fərqli bir qurumdur. Siz dövlət qurumundan çıxış edə bilirsiniz. Müstəqil bir qurum. Ona görə yəni siz yeganə işlək etdiyinizə görə ola bilsin hökumətə yönəlmiş suallar, qeydiyyatlar da sizə səslənir və siz də bunu mövcud şəraitdə bunu özünüzü cavab vermək məsuliyyəti hissəyirsiniz. Ona görə sizə təşəkkür edirəm. Sağ olun ki, bu müzakirədə iştirak etdiyinizə görə. Amma bir daha qeyd etmək istəyirəm ki, bizim əslində bu mövcuda tərəfimiz Prezident Administrasiyası və Hökumətin Avropa Məhkəməsindəki nümayəndəsi idi. Eyni zamanda Qanunvericilik təşəbbüsündən çıxış edən Parlamentin Müvafiq Komitəsi təəssüf olaraq çünki iştirak etmədilər və biz hesab edirik ki, bu mövzu burada bitməməlidir, əslində çox işlənilməlidir. Xüsusən Avropa Məhkəməsinin qərarlarının icra vəziyyətindən bağlı biz fərdi görüşlərimizdə bunu açıq hiss edirik. Beynəlxalq təşkilatlar ciddi məlumatsızdır, xüsusən Avropa institutları bu sahədə ciddi məlumatsızdır. Və bildirmək istəyirəm ki, sivil toplum platforması olaraq həm ölkə içində bu ictimai müzakirələrdə bu diqqətli dayanmanı özün üzərində aparacaq. Eyni zamanda beynəlxalq təşkilatlarla və əməkdaşlıq şəraitində ölkənin gerçək vəziyyətini, xüsusən Avropa Məhkəməsinin qərarlarına bağlı ətraflı, müfəssəl məlumatlı təminində də biz yaxında iştirak edəcəyik. Bir daha təşəkkür edirəm iştirak edənlərə görə vaxt qatınız gəldiniz. Sağ olun, uğurlar diləyirəm.